hər vaxtınız xeyr olsun, gəl danış. Sosial kriminal layihəniz görüşünüzə gəldi. Təbii ki, danışıb göstərəcəyimiz bir sıra məqamlar var ki, bunlara bir-bir aydınlıq gətirəcəyik. Bakıda ötən günün ən maraqlı xəbərlərindən biri 20 min manat dolları avtobusda tapan avtobus sürücüsü elə onu sahibinə qaytarıb. Baxın, belə insanlar var, belə ürək təmiz insanlar var, saf yaşayan insanlar var, eşq olsun belə insanlara deyirik. Və aparıb deyib ki, kimindir sahibi? Həci. Verib özünə ki, öz belə-belə. Sonra mən günaha batmayayım. Görün nə gözəl insanlar var. Hacı Rahim qonağımız, gəlin alqışlayaq qonaqlarımızı, Hacı Rahim. Fuad bəy, vəkillər kollegiyasının üzvü Şirinov, salamlayırıq, xoş gəlmişsiniz. Və psixologumuz Vəfa xanım, salamlayaq, xoş gəlib. Digər qonaqlarımız da olacaq. Dünəndən danışılan Aygün buradadır. Elə veriliş başlayanda soruşdum. Dünən yoldaşı dedi ki, o məni qaçırdı. Mən onu qaçırtmamışam. Belə, biraz zəhmət olmasa, nə məsələdir Aygün, doğrudanmı? Amma sən səhv eləmirsən o bir adımdan, çünki rəsim nikahında olmasa evli olmuşsan. Bəs o birinci idi, ikinci evliliyin? Bu üçüncüdür, ikincidir? İkincidir, ikinci. O birinci ilə harada tanış olmuşdun? Birincidən Qaraçıxılda qalırdıq, Kirədə orada tanış olmuşdum. İstəyib qaçmışdım onu, sonra özüm aralandım. Bu qəlb nə qədər sevə bilir? Hacı qəlb ürək neçə dəfə sevir? Salamlayıram mən hər birinizi, xalqımızı da salamlayıram. Gələn günlərimizdən Allahdan xeyr arzu edirəm ki, gələn günlərimiz xeyr olsun. Qəlbdə Allah bir neçə sevgi qoyub. Birinci ilahi sevgidir, ikinci ata, ana, övlad sevgisidir. Amma bizim bu dünyəvi məhəbbətə, dünyəvi sevgiyə baxanda, bəli, təbii ki, bir sevgi ola bilər. Başqa sevgi ola bilməz. Yəni, ümumiyyətlə, bütün vəzifələrdə, bütün sevgilərdə əgər bir şeyi ilahiləşdirsən, o bir və yaxud bir neçə sevgi ola bilər. Ola bilər. Hə, ilahiləşdirsən. Yəni, o, belə deyək də, hədəqədən çıxsa. El arasında bir məsələ var. İndi biraz mədəniləşdirib deyim də onu da. Yəni, o hədəqədən çıxsa bir yox, bir neçə sevgi ola bilər. O da ki, təbii ki, ilahiləşdirən bir vəzifə, ilahiləşdirən bir hissiyat, o, yəni, Allah istəyəndən kənara çıxacaq da. Maraqlı. Vəfa xanım, bu etirafı eşitmək olarmı sizdən? Mən deməzdim bunu, yəni, belə ayıraq, qadın və yaxud da kişi. Xanımın ola bilər ki, vəziyyətində olduğu situasiyada ya həmin an diqqət və qayğıya çox ehtiyacı olub və ya olduğu yer onun üçün, belə deyim, bu addım onun üçün qaçış olmuş ola bilər. Yəni, sırf bunu sevgiyə bağlamayaq, mən deyərdim. Yəni, tam olaraq sevgiyə bağlamayaq, deyə düşünürəm. Uzatdınız, kişi çox sevir, qadın. Məncə, Amir bəy, bu insana-insana dəyişə bilər. Bu, mən düşünməzdim bunu ayıraq. Mən düşünmürəm, yəni, bunu cinslər ayıraq. Asif bəs studiyaya gələcəkmi? Asif studiyaya gələcəkmi? Təbii ki, hələ ki, qərarlaşdırır. Bax, bu sevgi məsələsi var təbii ki, ortadakı görək nələr baş verir. Mən istəyirsiniz, dünən süjeti var Aygünün. Baxaq, sonra sorularımızı təqdim edərik. Həyat yoldaş. Aha, təqdim edək zəhmət olmasa, təqdim edək Aygünün süjetini hazır qoyun zəhmət olmasa. Çünki Aygün bura niyə gəldi? Dedi ki, yoldaşım məni məcbur edir ki, Fuad bəy, bəs maddələrdən istifadə elə, narkotik vasitələrdən istifadə elə, lamıçqanı deyir, götürür, deyir, sən də bundan çəkməlisən və s. və ilaxır və qorxusundan qaçıb evdən və belə bir iddia var. İstəyirsiniz, baxaq, hazırdır mı? Baxaq. Abbas o Basim yoldaşımdır, bizi qoymur adı yaşıma. Körpə 7 yaşında qızıma deyir ki, bölməyə də vermişəm, 102-yə də məlumat vermişəm. Anan müəllim o günə özü gəldi, mənim indirdi polis maşınına, qaçıdılar ki, gecə gəlb birdən öldürər. Pis sözlər zəng eləyir, pis sözlər deyir, kasetlərə qədər çatmışam, bölməyə vermişəm. Bir uşağımı 8 aylığını xalama vermişəm, özüm arqırıcı xəstəyəm, içsib əməliyyatdan çıxmışam. 2 yəni uşağımı da bəyəqlarımı apardım internetə, mənə tezdən səs atdı ki, sənə məktəbin haitində gözləyirəm, uşaqları gətsən, sənə öldürəcəm, səslər də var. Mənə başlayır, deyir ki, körpə qızı belirləmişəm, uşaqları qəbsanı yaparacam, oğluma sarıb, mingətirdək oğluma sarıb, qəbsanı da səni belə-belə deyəcəm, uşağıma səs atıb deyib, səsə, onun da səsləri var, hamısı var WhatsApp-da. Yəni, mən qoyum, mən 3 dənə uşaqdan, nəsə xalam saxlayıb, o həmin şeylərdir, itirdir, dövürdür, sövürdür, mənə deyirdim düzələr. Get-gedə bu nəvim başqa-başqa hərəkətlərə başladı, çəkir eləyir, uşaqlarımın yanında, öz yanımda 5-6 gündür.
o başladı seçməyə onları. 5-6 gündür söz söhbətimiz düşdü. Mənə deyir bunları seç. Önəm çıxancına doldur, deyir bunu seç. Başda gəl, uzanmışam, gəl otur yanımda, çəkir onu tüstüsün verir mənə ki, sən də çəkəsin, çəkməsən, kiməsə deyirsən, səni öldürəcəm. 102-yə də məlumat verdim, polisə də məlumat verdim ki, evdə patı var, patı çəkir, ya 102 gəlmədi, ya da polis gəlmədi. Gəl Asif, gəl, gəl Asif, gəl. Dayan burada, yaxşı bir salamlaşaq, görüşək, necəsin? Dayan. Belə dayan bir göstərsinlər, dünən həm açıqlamaları ilə hər kəsin belə deyək, diqqətini cəlb eləmişdi Asif. Həmin Asifdir ki, burada. Yaş neçədir Asif? 37. Asif, səni kim bu günə qoyub? Yıxılmışam. Hə? Yıxılmışam. Allah bu yuxularına oxşamır. Yıxılmışam. Bu gözün altı doğrudan... Nə məsələdir? Bunlar mı eləyib? Yox. Sifarişdir mi? Yox. Bir yaxından görürsünüz yəqin ekspertlərimiz. Yəni bu indi yıxılmışsan, yıxılmamışsan öz içində, amma əyləşək səliqəli canlı yayında olduğumuzu unutmayaq amma. Aycun, neçə vaxtı belə yaxın əyləşmirdin? Təzə getmişəm mən. Təzə getmişəm. 10 gün olmaz. Ay Asif, nə məsələdir ay qardaş? Doğrudan mı sən müəyyən şeylərdə məcbur edirsən bu qızı? O, bir iki dənə sözlər deyirik, 102-yə... Yaxın saxla, rahat əyləş, tələsmə. Elə bir şey olarmı ki, 102-yə zəng eləyə narkotik istifadə edir, o hadisə yerinə gəlməyələr? Gəlir, 102 ölkədə yeganə qaynar xətlərdən biridir ki, aktivliyi ilə həqiqətən seçilir. Eləmişəm. Onları danışacaq, hələ ondan danışmırıq. Necə olub, necə bir həyat yoldaşı olub əvvəl? Yaxşı. Necə tanış oldunuz? Əmim gildə kirəyə qalırdı. Bu adam evliydi onda da, yəni qeyri-rəsmi. Və sən necə bir oğlansan ki, vaxtında illər əvvəl baş verib bu olay, götürdün cəmatın arvadını qaçırmısan? Piyano yedim. Hə? Piyano olmuşam. Piyano olmuşam? Bəli. Aldadıb səni? Pisçil olmuşam. Yox, aldadıb səni? Demişdi, evliyəm. Heç kim içkin üstünə. Ay, Asif, sən mənə hələ tələsməyin, çox xahiş edirəm. De görüm, demişdi mi evli olduğunu? Bəli. Sən, Aycun, mikrofonu qoy yerənə. Bəli. Və sən necə bu addım attın? Deyirəm, içkili olmuşdur. Ya, içkili olmuşsan deyəndə insanın bir düşüncəsi də var da indi bu addım. Düz deyək, övladı olmayıb ondan, qeyri-rəsmi yaşayıb. Bu da önəmlidir. Amma indi səninlə də qeyri-rəsmi yaşayıb, üç uşağı var. Kəbininiz də yoxdur heç. Deyirəm, içkili olmuşam. Var, var, kəbin var. Var, kəbin var. Hacı, belə ol. Ne kəbin? O kəbin batı ildir, isbilanın ailəsi də ailə deyil. Başqasının arvadını götürüb qaçmışsa, özü arvad eləmişsə, üç dənə İndi bu illər əvvəl olub. Bu hansı insan... Mənim arvadımı götürüb kimsə aparsın, onun arvadı var. Hansı kişi deyəsin, üşənmiş şey. Elə bir sual vermək yəni. Mən də elə suallarımı deyəcəm. Elə sənin sualın da məlumdur. Sən başqasının arvadını götürüb qaçmışsa, əvvəl gəlib oturmuşsa burada. Hacı, əvvəl olub, indi ondan danışmaq. Başqa şey keçməyək. İndi ola bilər. Hər şey elə bundan başlayıb da, nədir bəyək? Hər şey ondan ver, deyəcəm, cibə 5-10 maç gedib, ona görə onun sözünü deyəcəm. Mən evliyirdim, səhərə ayıldı ki, içmişdim. Qanun oldu. Bura nəyə çıxmış o? Qoy görə qanunla nə addım atır? Asif, neçə 3 balam var? Bəli. Böyüyün neçə yaşı var? 12. 12. Çox üzr istəyirəm, yəni üçü də sənin doğma övladında belə deyə, yəni xanımın övladı olmayıb əvvəl. Yaxşı, bu ailə qurdun, necə oldu əvvəl, normal oldu? Anan buradadır mı sənin? Bəli. Haradadır? Oturub orada. Hə, nə yaxşı, ay Allah. Orada kənarda dayanıb? Yox, yox, oturub arxada. Hə, oradasan, səsin gəlmədi, ona görə dedim, nəyəcə sakitçilikdir. Yaxşı, anası necə, müdaxilə edirdi mi? Elə mənim evimi yıxan birinci növbədə anasıdır. Anasıdır? Bəli. Yalan deyir. Qoy bir soruşaqdır. Dünən siz danışanda dediyiniz sizə yalan deyir. Nə deyirdi anası? Niyə qarışır? Bax, deyin bizə, qoy bu pis də olsa hər zaman dediyim kimi örnək olsun ki, qoy qıraqdakılar da bilsin ki, neyinir bu ana ki, belə pis hərəkətlər... Anası bir böyük kimi gəlib biz sizə məsləhətləşərdi, deyərdi, dava nə üstündə baş verib. Bəli, mən anasını çağırmışam, yəni evdə indi söz söhbət olub, döyülməyib, nə də söylməyib. Nə döyülməyib, nə də söylməyib. Nömrə, qrupa qoşulduğuna görə, gedib sustan yanında işlədiyinə görə... Bu qız? Bəli. Mənə deymişəm ki, bacım deyir, elə bir şey olan kimi deyir, bacımla. Mən bacıma zabitə döyüləm, mən sənə zabitəyəm. Gedəndə anası da deyir o sözü, demirəm demədi. Deyir, düz deyir də.
Gedəndə deyərin yoldaşım elə işə qoymur. Tanımadığım ustanın yanında qadın nətər gedib bir otaqda işləyə bilər. O aboy vırır sənə təmiz. Vaxtında icazə vermirsən işləməyə, o da işləyir. Vaxtında da elə də işə yox da. Nə olsun ki, hamın deyəndə çox o mənada yox. Əvvəl usta yanında işləməyib bu adam. Xeyr. Üstünə elə bilirəm deyirsən elə əvvəl. Yox, mənim yanımda. Yox, mən ev təmizləmələr gedəm. Elə bildim əvvəldən bu ustalar. O işi də mənim qaynım arvadı qrup qoşmuşdur. Mən qrupdan götürməmişəm. Maraqlana bilərsiniz. Baldızı mən getdim işlədim. Ustalar elə bir işləyirdi, oranı təmizləyirdik də. Təzə ramaq gedirdi. Ondan sonra söz. Yoldaşına dedin mi gedəndə heç belə bir işdi? Bilirdi, bilir ki, mən ev təmizləməyə gedirəm. Təmizləməyə yox, Aygün, söhbəti dəyişdirmə. Dedim mi, mən gedirəm aboy vurmağa. Aboy vurmağa getməmişdim. Ustalar vururdu, biz oranı təmizləyirdik. Dedilər, təmizləyin, aboy vuracaq ustalar. Təmizləyə getmişəm. Yoldaşıma demişdim mi? Mən demişdim mi? Bilirdi, bilirdi ki, mən hədə işlərə gedirəm. Ey, Aygün, bilirdi işlərə getdiyini. Bilirdi mi bu dəfə bu işə getmişsən, 4-5 nəfər aboy verir, sən də həmin otaqda iş görürsən? Demriyə, əstağfurullah, nə səhv hərəkətin olub. Amma bunu yoldaşına demişdinmi? Mən gedirəm işə, mənə zəng edirlər. Yoldaşını ərini bir ər kimi saymışsanmı indiyə kimi heç? Niyə saymamışam? Bəs onda demək lazım idi axı? Demişəm də. Deyir, deməyib də mənə, demədim. Sənə demədim, mən gedirəm Cəmalədən. Gedirəm işə gedirəm, mən nə dedim? Deyirəm, o ustanı tanıyırsan, sən gedirəm ustanı, iki usta mikrofona. Sən bilmirdin orada kişi var, mən də bilmirdim orada elə ustalar işləyir. Dedilər, ev təmizləmək, qaynım arvadı dedi, mən də getdim. Getdik, sonra gördük ki, hə, ustalar oturub orada, dedilər, təmizləyin, biz aboy verəcəyik, sizi gözləyib, biraz tez. Biz də təmizlədik, çıxdıq, gəldik, baldızıman işlə, maraqlana bilərsizlər də işləyir. Amma mənə dedilər ki, mən maraqlanmışıq, deyəcək bugün, amma mənə dedilər ki, çox adam dedi həqiqətən də, bəlkə bir 20-dən çox adam ki, Aygün ailəsini dağıtmaq istəmir. Bilmirəm, kənarda deymişsən bu sözü necəsə, sırf deyir, ailəyə müdaxilə nəticəsində bu yerə gəlib çıxır. Dağısadım, 14 ildə qabaq dağıdadır. Bilmirəm, bizim də belə bir təklifimiz oldu ermətli ekspertlər. Bax, ilə Fuad bəyə deyərik bu işi. Ki, yəni, rəsmi nikaha keçirdək bunları, xoşbəxt yaşasınlar. Sən evə alıb da oradan mı arvadın adına keçirmişsən, rəsmi nikahın olun deyə? İndi sabah da ayrıldın, yollar evdə qalq getdi. Uşaqlarımı istəmirəm. Dünən döyülməmişdin amma, bu gün döyülmək deyilə, yəni bu halda düşməmişsən, bu gün olub deyilsən, axşam olub deyilsən. Neçə gündür bu halda sən düzün deyil? Bir həftə. Bir həftədir. Görmüşdün bu halda bu kişini? Görmüşdün. Niyə fikirləşib? Bu hər sözünü deyəndə bir 10 saniyə niyə fikirləşirsən? Niyə o hala düşüb o? Yıxılmaqla? Kim inanır Asifin yıxılmağına? Amirə yıxılmağa bənzəmir axı. Yox, düz gözün altında olub. Gəl, düzün danışam. Mən Mingəçevirə getmişdim, sizə demişdim. Getdim Mingəçevirə, bu başladı telefondan söhüşlər söyləmək. Xalamın, nəvələrin, qızın başladı pis-pis sözlər demək. Telefonda da var səsləri. Bu, durdu asıb gəldi Mingəçevirə mənim dalımıza. Dedi, gələcəm, sən mənə ağara bilərsən ki, söymüşəm, yaxşı eləmişəm. Gəldi, xalamın yezinəsi də döydü. Yəni, düzünüm desin. Yezinə, yox, yezinə. Özü də ki, bölmədə getdi, barışıq da verdi. Bu yezinənin neçə yaşı var, Asif, bacarmamışsan? Asif, yəni bu, amma görürsünüz, sevdiyi üçün gedib döyülüb də, belə də bu da var da. Fuad bəy, buyurun mikrofonla zəhmət olmasa. Ümumiyyətlə, çox maraqlıdır mənə, doğrudan da. Asif şikayətçi olsaydı, 100% ona bir cinayət iş açılardı. Ən azından inzibati məsuliyyətə cəlb olunardı. Yəni, əlbəttə, onun aldığı xəsarətlərin dərəcəsindən asılıdır. Bir də hadisənin hansı zəmində baş verdi, ictimai yerdə olub, evin içərisində olub davaları. Hamısı nəzərə alınır. Onlar, bəli, onlar nəzərə alınmaqla əlbəttə məsuliyyətə cəlb olunmaqdır. Mən bir məsələni istəyirəm elə Fuad bəylə danışaq. Nəyi? Bəzən bizə tamaşaçılarımızdan çox zənglər gəlir ki, mən qonşu ilə dalaşmışam. Mən söyməmişdim, o mənə söymüşdü, 500 manat cərmələndim, məni də, onu da cərmələdilər. Baxın, mən yəqin ki, səhvəmsə, indi Fuad bəy deyər. Bəzən indi mən gedib fərz edək, polisə deyirəm ki, İraq olsun, Fuad bəyin mənim münaqişəm oldu, əlimizdə bir sübut yox, mən bir yandan deyirəm, o da bir yandan deyir, söhüş. O zaman belə baxıram ki, paralel yazılır da cərmə. Çünki polisə bir sübut təqdim edilməyəndən sonra polisə işdir ki, Fuad da deyir, amili söymüşəm, amil də deyir, İraq olsun da məsələn. Yox, 500 manat cərmə amil məllim. Şahid olmur axı qonşu iki dava arasında. Məllim o döymədi, döyməyə görə 500 manat cərmədə. Amma xırda xülqanlıq, həm inzibati qaydada xülqanlığa görə həbs nəzərdə tutulur, həm də cinayət qaydasında. Əgər aldığı xəsarət ən azından yüngül xəsarət olsa, ekspert ona dəymiş xəsarəti yüngül
xəsarət kimi qiymətləndirsə, onun əməlində cinayət məcəlləsinin 221.1, yəni xuliqanlıq cinayətinin tərkibi yaranır. İçkili olmuşdu Nasif ora gedəndə. Çox sağ olun, Fatih. Min getirə. İçkilərdə, yox, polislərdən də soruşa bilərsiniz. Asifə bir neçə təkliflərim olacaq bugün. Dünən bir-ikisini demişdim, bugündən də bir-ikisini deməliyəm. İnşallah qəbul edərsə, bu ayrı məsələ. Amma münasibətləri saxlamaq istəyirsən deyəsən, boşanmaq, yəni boşanmaq deyəndə ayrılmaq istəmirsən. Ay Allah. Mən qalmaq istəmirəm. Yaşamaq istəmirəm. Yox, xeyr. Mən bağışlayardım. Düzdür, savaşmışıq, məni döyüb, söyübdü, keçmişəm. Amma bu uşaqlara görə onu mən bağışlamaram. Bir əl yeri saxlasana bəzə, bəlkə saxlayasam. Xeyr, o sözlərdən çox olubdu. Jinamım qalmayıb. Burnumu damarın kəsdi, burnumu sındırdı, bağışladım. Keçdi məhkəmələrdə, dedi ki, içməyəcəm, and içdi. Dedim, bəlkə gedə düzələr, balalarıma görə bağışladım. İçəndə gəlir bu adam evə. Bəli. O da mənə maraqlıdır. Bu gələndə onu sancırsan, o adamı döyür. Yoxsa ümumiyyətlə bu prosedur necə olur? Yəni, durduğu yerdə yəni, içkili adam hücum edirmi xanıma? Mən ona cavab qaytarmıram. Bir sən adam ki, gedir başqasının arvadını götürüb qaçır, ona nə desən gözləmək olar. Qaldı ki, 5-10 manata mən bir yaxa özüm sustum ki, əsəbcən cavab verməyim, amma indi cavab verim sənə. Yəni, əsəbi başda heç vaxt düz cavab olmaz. Onun üçün mən öz ədəbimdən, sənin səviyyəyə inmədən sustum, amma indi cavabı verirəm. Bura gələn heç vaxt nə 5-10 manat verir, nə 5-10 manat pul xərcləyir. Burada yeganə verilişdir ki, mən bildiklərimdən. Yeganə verilişdir, burada heç nə pul həll eləmir. Başda amil xəlil olmaq anam. Heç kim deyə bilməz ki, heç kim bura deyə bilməz ki, burada nə isə pulu həll. Ola bilər, sənin həyatında pul rol oynayır, pul... Ümumiyyətlə, bütün həyatda rol oynayır, amma baxır kişilikdə, qeyrətdə, namusda, ədəbdə, əxlaqda. Amma o, sən tərəfdə, mən belə başa düşürəm, pul çox şeyi həll edir. İndi ona görə də bu, əgər bir insanın ailəsinin dağılmasında bu adam istər içki, bu, ömür boyu içki olmayıb ki, bir gün maksimum içki halında beynində hansısa bir ağlı, şuuru işləməyib də, amma ondan sonra ayılıb görüb ki, başqasının arvadını götürüb qaçıb. Aydındır. Yox, hey, hacı, bir saniyə bir söz deyim. Bu, əvvəl olmuş bir söhbətdir. Bu, keçir. Hər halda, yəni o böyük səhvə eləyən adamla indi nə gözləyə bilərsən? Amma bir məqam var. Nə gözləyə bilərsən? Hansı düzgünlüyü gözləyə bilərsən? Sən saxla, saxla. İndi o səhv olub, sən biri var bir ömür səhv eləyəsən, biri var bir ömür səhv eləyəsən, biri var bir ömür səhv eləyəsən. Biri var ki, indi sən o boyda böyük səhvin qabağında indi sən durub o xanıma qısqaslıq edə Sən qısqanclıq eləyəsən, yəni onu demək istəyəm. Burada o boyda böyük səhvin qabağında bundan heç bir düzgünlüyü gözləmək mümkündür. Mənim sözüm bu qədər, başqa sözlə danışmıyor. Mənim olsun. Amma Vəfə xanım, bəzən də bu cür adamlar, belə deyək, təsavatsızlıqdan, həqiqətən biz elə üstünə getməli deyilik hər kəsin ki, bura gəlib. Deməli, bu adam da müəyyən savatsızlığının da qurbanı olub. Bəlkə də indiki düşüncəsi ilə deyir ki, onda neçə yaşın var idi? Əskərdən təzə gəlmişdim. 20. 20 yaşında. İndi bəlkə də düşünür ki, o səhv addıma atıb, bəlkə də bu yola çıxıb da artıq balalarına görə də mübarizəni aparır. Yəni, ailəsinə baxmayan biri mincə çevirə, nə bilim, ora-bura durub gedərmi xanımın arxasınca, əgər baxmırsa? Amir bəy, mən xanıma sual vermək istəyirəm. Deyir ki, içkili olanda məni döyüb falan. Yəni, sizi birinci dəfədə aparanda içkili olub da. Yəni, fərq nədədir? Yəni, bir müddət içkili olanda çox mehriban olmuşsun, sonradan mı yəni belə olub? Təzə gedəndə döyüb incitməyibdi, içirdi. Ta ilə də yox, arada bir içirdi, yəni incitmirdi mənə. Sonra get-gedə, hə, döydü, söydü. O içkili idi, üzr istəyirəm, o içkili idi, sənin olmuşdu. Düzdür, deyiləm. Sənin ərin var idi, niyə sən çıxdın? Yəni, aralanmışdım onunla, düzdür. Yox, bir yaxud dedin, aralanmamışam. Bir yaxud Amil müəllim sual verəndə dedin, ərim də var idi, ailəm də var idi. O içkili idi, başa düşdü, onun başında ağır yox idi. Sənə nə olmuşdu axı? Ərin ailən olana durub, əri atıb başqasına yetmişsən. Yəni, aralarında soyuqluq yaranıb, amma belə rəsmi nikah olmadığı üçün bəlkə də rəsmi nikah olsaydı, elə rəsmi nikahda idi. Və burada danışacağımız mühüm bir məqam var ki, onu reklamlarda ümumiyyətlə bugün çox sirlər açılacaq qısa aradan sonra. Davam eləyək, davam eləyək. Çox mühüm məqamlara danışacaq. Çox mühüm Tağı Hüseynov da aramızdadır. Tağı müəllim, bir neçə səs atmışdım sizə. Dünən gəldilərmi o iki nəfər də?
Mütləq xahiş edirəm, çünki onlar... Amir bəy, hamısı gəlir əslində, sadəcə olaraq bir də görürsünüz ki, əvvəllər gəlmirdilər, yadımda mən şikayət edim ki, buradan görürsən ki, göndərsiz gəlmir. Qardaş, mən bunların dalınıza düşüb axtara istəyirəm. Yəni, indi şükür Allah. Allah şükür, Allah şükür. Yeri gəlmişkən, əli var idi, balaca bir əli. Bu dəqiqələrdə bir görüntülər əldə eləmişəm. Bu bir sürpriz olaraq qalsın. İki dəfə axtarışını eləmişdim, iki dəfə. Sən demək, həmin anda məlumatlı olublar, nələr baş verir. O uşağın da sənətləri məndə idi, sənətsiz olaraq qalmışdı, həll eləyəcək. Asif, nə mübahisə idi bu qaynana ilə? Elə evdə də belə idi, reklam arası baş verənlər. Bəli. Nə istəyir, nə deyir? Qardaş, qoymur da yaşamama mərdimazardır da. Mərdimazar axtarmaqla ölk. Valla ha. Nə inir? Necə müraciət edirsən ona? Ona, özün alıb bir səkim aparsan, onu bəlkəm nə? Mikrofona. Suyun içərəm. Ananız, atanız var mı? Özünüzün anası, atası var. Mənim, yox, yoxdur. Xala deyərək müraciət eləmişsən, yoxsa əvvəl ana demirsən? Xalan. Xala demirsən. İndi də qoymur, imkan vermir ki. Yox. Ancaq boşanmağa da, yəni bir dənə yol var. Hansı hərəkət olub məsələm ki, deyirsən ki, niyə eləyirsən? Bax, qoy, yaşayayım da mən. Yəni, bu da bir var döyüsəm, söysəm, qaçsa. Heç döyüləmsən? Yox, bu söhbətdən. Bu söhbətdən gelir. Demişəm ki, yəni qrupa qoşulma, qrupda pis-pis geylər atırlar. Qrup, yəni iş qrupları var mı? İş qrupu da, hə. Yəni bir də görsən, gecə deyirlər ki, bir dənə qadın lazımdır, afsiyant, kafeyə, filan yerə, filan yerə. Demişəm, çıx oradan. O ağa bir çay o qrupa qoşulandan sonra, qızından... O da qoşulub. Hə, o da qoşulub. Sən mən buna nə deyim? Çıx da bu qruptan da. Sən iş atıva zülümlər verdin, öldürdün. Sən özündən bir danış ondan sonra. Neyini batasın? Atasına zülümlər verirdi. Neyini bir zülüm? Ət maşının ətə çıxdırsa mənə, mən belə çəkirdim, o kişiyə deyirdi. Qəfədən o maşına çıxdırdı kişinin. O tuzdurdu. O tuzilin söhbətini eləyir. Onu da sənə atıb da kişiyə atmayıb ki. Ay, o tuzdura bilməyib də Allah şəkirə. Sən də ki, çəkirmizə gedib dəyib o kişiyə. Boş-boş şeylərdir. İndidən danış, faktidən danışı, nə üstündə evdə qaynənəmi çağırdım. Niyə Aygün xoşbəxt olmaq istəmirsən? Bax, mənim bir təklifim var. Bu adama demişəm ki, 21 gün yerləşdirirəm mərkəzə. Vallahi, billahi, el arasında desək, top kimi olub çıxacaq. İnamım qalmıyor, mən inamıram ona. İçməyəcək daha. İstəmirəm. Eləyir, gəsin, elətdirsin özünə macəri. Qardaş, bir həftədən sonra görərsiniz, nə olacaq? Nə olacaq? Nə hadisə baş verəcək? Ay, yaxşı görəm, dalaşma. Hədə qorxu gəlçir. Niyə sən bu hədə qorxular mı? Elə deyirsən, mən ağırəsim. Bizi Daxili İşlər Nazirliyinin rəsmiləri izləyirək, xəbəriniz olsun. Yox, onu demirəm. Hə, düzələcəksən bir həftəyə. Onu mən demirəm. Bir həftəyə düzəlirsən. Bu hadisə deyir ki, elə öldürsəydim, sən vaxtında öldürəm. Qulaq. Gəlib burada mən sə Ay, Asif, yəni bir həftəyə düzəlirsən, yoxsa yerləşdirəyim? Düzələcəm. Yerləşdir. Səni kim bu günə qoyub dedin, yeznəsi? Yıxılmışam. Salamın yeznəsi. Ay, tağım əlim, yıxılmağa oxşuyurmu? Bir baxın, neçə illərin hücuma məruz qalan bir... Yəni, bir şey var, yezni buruna cırmağını atmır axı. O, burada çızıltı şeydir. Yox, gözün altına baxın bir. Baxın bir dənə. Ay, hər yerin qaradır sən. Ay, yox, qarda, bu yıxılmaq dörd, başlıqdır. Onun körpəsinin qızını söymüşdü, gəlmişdi ona. Bu yıxılmağını işləyir. Ona görə də onu döydü. Ay, yox, aydındır. Sən onu... İndi, ay xanım. Ona deyirəm da. Xanım, qulaq asla qadası, gör, Amil mən işləyir ki, işi çözsün. Bax, qardaş, sən söz vermə bir həftəyə düzələcəm, niyə deyirəm? Çünki biz o sözləri səndən yox, ha, başqalarına çox işləmişik. Axırıncı dəfə bizə kim dağbaşıyor Dünəndən barışıram. Nazir dedi ki, Qurana əl basıram, belə elə. Mən yox, demirəm, qardaş, mən demirəm barışıram. Barışmağa görə mən bu... Sən bir həftəyə düzəlib gələcəm. Yox, mən də barışıram. O cür deməyənə baxma, o barışacaq. Yox, hesabat əyəlində qozur saxlasın. Amil müəllim, buna dedim ki, üstünə bir qışqırdım, onu da zəng eləsin. Amil müəllim, mənim üstümə qışqırdı. Mən elə yaşamaqdan, zirətə... Barışmaqdan da, barışmama olmaqdan da. Onda boşaladın da. O qədər məni bizdirdin, çabuk üstündən bura. Qardaşın gözü necə qorxubsa, qardaş o qədər dedin ki, mən də qardaş dedim. Qardaşın gözü o qədər qorxub ki, həqiqətən də gözünə durur, bilir ki, bundan sonra nələr yaşayacaq o. Amil, durma, gəl. Üstümə qışqır. Yine də bura deyil, ora deyil. Qardaş, bir dəqiqə gözlə, bir dəqiqə, bir dəqiqə xahiş edirəm. Əslində sənin bütün problemlərin içkidən qaynaqlanır. Sən tam ayıq olsan, Bilirsən ki, əmək qabiliyyətin 1-ə 5 artacaq, düzdür. Biraz artıq pul qazanacaqsan və az pul xərcləyəcəksən.
Və ondan sonra sənin qabağında qaynana dura bilməyəcək. Bu günləri qaynanavın sənin qabağında hegemonluq eləməyi, belə deyək də, bildin də, bəzi hərəkətlər eləməyi, sən o içkiyə görə də, bax, inan mənə, sən dəyiş, mən sənə söz deyirəm, onların əlində kozur bir dənə odur. Başqa kozur yoxdur, şükür Allah, normal oğlansan. Onlar deyir ki, bu adam bütün gün içkili olur, falan olur, baxma, nə inir. Bax, əvvəla özün icazə vermişsən əvvəldən ona işləməyə. Özün bilirsən ki, yəni bu da bir söhbətdir də. Yəni ipi biraz boş buraxdın, gedir də, o uzandıqca uzanır. İndi xeyli uzanıb, bir 3-4 kilometr uzanıb. İndi sən onu yığmağa da, bax, qardaşımız Amil kömək eləyir. Mən kömək eləyəcəm. Mən dediyimi edirəm. Mən dediyimi çox eləmişəm. Qardaş, birinci oradan başla. Açığı sən eşdirsən, canundan tapmayacaqsan. Barbatdan da 3-4 dənə gələcək taparsan. Amma canundan tapmayacaq. Get birinci o müalicəvi al. O da səni sevəcək. İnan mənə, qaynanan da sənə hörmət artır. Bu günləri sənə hamı o əli ilə itələməyindən ən böyük səbəb var sənin onun içkinə. Mən içki dava salmamışam axı. Ay qardaş, dava salmamışam. Bir ondan masa verin bura. İncimi, dava salmamışam. Hər içən dava salmır ki, içki adamı, bax, görən, içki adamı özün bilirsən də, yəni mən çox şey xırdalamayım. İçki adamı hörmətsiz eləyir. Davadan söhbət getmir. Bax, varı... Varı içir, varı içir, deyirlər yiyibi səndir, kasıb səndir, alkaş deyirlər. Daha doğrusu masa nə idi? İndi qardaş, sən gəlin, nə ola, səbirlə ola, ben itirdim yəni özümü. Qoyun, gəlib əyləşsin, sakit olun. Bir dəqiqə, bütün suallar dünəndən bu xanımadır, bütün iddialar, bütün qərar... Bir dəqiqə, Asif, sakit olun. Xanım dünəndən, belə deyək də, siz telefonla da qoşuldunuz, ay məni qız qaçırdı, mən getmək istəmirdim. Verin mikrofonu ananıza. Adınız nə idi sizin? Dostu bəyim. Dostu bəyim xanım. Niyə imkan vermirsiniz, bax, iddiaları eşitsin? Valla, mən imkan da verirəm. Neçə dəbə dalaşıblar, gedmişəm, barışdırmışam. Rahat eləşin. Neçə dəbə dalaşıblar, bunları barışdırmışam. Evimə gəlib, əgər gəlib, içir, arvadın dalınca, arvadı qaçır, gəlir bizə. Mən deyirəm ki, niyə deyir belə-belə. Bunları barışdırıram, Asib gecə saat 2 bilmir, bütün polislərdən xəbərlərim. Gəlib polislər qatır qabağını. Polislərdən danışmayaq da, biz hələ olanlardan danışaq. Mən deyir, bu eləyir. Yəni, mən onu deyirəm, mən daş atır. İçir, dolanmırlar. Mən ona deməmişəm, arvadını boşa, ya boşanma, gəl hatta bir əlim üstündə olsun, gədəsinin oğludur. İçməyəndə, içməyəndə, misal içəndə bu adam deyil. İçməyəndə, belə... Ürəyini yar. Bəli, bəli. Görürsünüz? Bak, görürsün, mən də deyirəm. Qoyun, Vəfa xanım. Qoyun, bir psikologumuz eşitin. Bak, məsələn, içməyəndə mənim şeyimi elə saxlayır. Hörmətini? Hörmətimi saxlayır. Maykanan oturmaz. Görür, mən gələm, düz oturar. Dilinə araq dədi. Mənə pis-pis söhüşlər, söhür. Arvadına, orada var də o söhüşlər. Görə nə yadına düşürür bu belə ailəmi qatır bir-birinə? Söhüş var də, orada görürsünüz. Yəni, içməyəndə... Qaynənəmin evinə göndərirəm. Qaynənəmin də yoldaşı yox, aldızımın da yoldaşı yox. Deyirəm, bu kimdir? Deyir, anamcılə qonaq gəlib. Deyirəm, onda sən orada nə gəlsin? Onu yalan dedim. Anlı olsun, qardaş, siz subut eləyəcəm. Subut nə üçün? Subut eləsin. Burada mən çox sənəyəm, gökdən atarım. Mənə qəti gələm. Öz yoldaşı yoxdur, aldızımın yoldaşı yoxdur. Yoldaşım ölüb, getirəm, olub nə yoldaşım Ver soruşum, ver işli soruşum. Polisə denən nədir? Polis axşam mənə zəng eləmişdi. Dünən gecə. Hə, dünən gecə zəng eləmişdi ki, haradasan? Dedim, Sulu Təpədəyəm. Sulu Təpədə dördüm, ha. Niyə polisə yalan məlumat versən? Ya, reklam arası nümrə də verərəm, maraqlanıb bilərsiniz. Niyə polisə yalan məlumat versən? Mən bildim oradadır. Bildim ki, bu maraqlanıb deyənəm məndən soruşdular. Polisə o yerin deyəcəkdir, yox. Deyəcəkdir ki, filan yerdədir. Baxdı, deyib də Sumqayıtdayam. Sən niyə deyirdi? Yaxşı. O yerimi də deyəcəkdir buna. Axşam özün Saat 4-də mən zəng eləyəm, gecədən zəng eləyəm. Gecə saat 2-də girdən vapçatına xəttdən, xəttdədir, xəttdədir, xəttdədir. Deyirəm, ant verirəm sənə Allaha, onu söndür, söndürmə sabah verişə çıxınacaq. Mən elə söz deməyib, Quran axtı, dürəm mən elə səs salatı verəmək, yalan deyir. Gecə 2-də daxil olmağı sənə pis təsir eləyir. Bəli. Mən saat 11-dir, mən yazmışam. Bir saniyə qoyun, bir psikologumuz nə işdə? Bu adam deyir, içməyəndə görürsünüz də necə gözəl insandır. Və qısqancıdır, belə başa düşdüm. Amir bəy, belə deyək də, ilkin tanışdıqları da tamam çox səhv bir yerdən başlayıb. Və istər-istəməz təbii ki, ilkin tanışdıqları o cür başladığı üçün bugün saat 2-də xəttdə olanda güvənsizliyi normaldır. Yox, 13 ildə, 14 ildə bunlar bir yerdədir. Son 2 ildə bunlar baş verir də, son 1 ildə, 2 ildə deyil mi? 10 ilə yaxın mehriban olmuşsunuz. Yox, mehriban olmamışıq. Arada birdən yəni ki, çıxır, savaşırdı, yedə bağışlayırdım onu. Bağışlayırdı. Yəni ondan başlayır. Amil bəy, əslində tamam, bəy düz
bəy düz olsa belə o qədər agresiv danışır ki, düz olduğunu sübut eləyə bilmir. Ha. Yəni o qədər əsəblə danışır ki, düz olsa belə avtomatik bizim gözümüzdə səhv kimi gəlir. Tamam, siz deyirsiniz ki, içkili olanda tamam fərqli olur. Sadəcə içkidirmi burada problem olan? Yəni başqa heç bir problem yoxdur. İçməyəndə bəy bayaq belə bir söz dedi. Bu bir psixoloji məqamdır. Dedi ki, bu söhbətdə döyməmişəm. Yəni bu söhbətdə döyməmişəm. Amma bu başqa yerdə döymüş ola bilərəm. Mənə deyim döymüş ola bilərəm. Mənə deyim döymüyüb. Bu davada döymüyüb. Amma yəni normalda döyür. Getmişiş anamın olmamışam. Daha nasibdan. Getmişiş anamın qarabayramına. Anam deyir 3 ay yoxdur elə öldü. Getmişiş anamın qarabayramına evinə söz söhbət olub. Zəng eləyib. Özünə də yəsibə zəng eləmişəm. Asib, gəl anamın məzinsinə kömək elə deyə pulum yoxdur. Anamın hüzrünə bəşim iştirak elə. Mən yox, Qarabayramda deyirəm. Qarabayramda. Hüzrdə anam öldü. Anam öldü. Bunların yol pulunu da verdim. O desinlər. Gezinəmi də, qızımı da, nəvələrimi hamısını götürdüm, apardım. Qara bayramı niyə gəlməyib? Yox, onu demirəm, mən onu demirəm. Deyirəm, zəng elədim. Deyirsən, belə, deyirəm, zəng elədim ki, gəlin gedən. Qız gedib. Dalaşmış da, qız gedib. Gədə, qız orada qalanda, mən dedim ki, evdə demə davana. Gədək, qızı qaytardım deyə gətirdim ki, gəlsin, gəlsin. Gəldi, gəldi, oturdu, iynə vuran qonşuda bizdə. Bu başladı atmağa. Ha belə çənə satmışam, nəm kimə satmışam, nətər evin şeyində, gömrə deyir ki, evin şeylərini satmışam, nəm nağarmışam. Ondan da bir gün qabaq bunun videolarını göndərmişdir, nağarıb evdə, qızın söhür, məni söhür, qızımı söhür, nəm də kətdə. İçkili olubdur onda da. Ha, içkili. Dostu bəyim xanım, bir söz soruşum. Siz dünənki dostu bəyim xanım bəli, bəli, bəli. Dünən, hamus durdu mənə burada. Bilirsən, əməllim, dünən o elə danışırdı ki, mənə elə şərar atırdı. Mən inana bilmirəm ki, həmin xanımdır. Elə şərar atırdı. Elə bir səsi də dəyişib, hə? Elə deyir, dünən mən sakitləşdirirdim tamaşaçımız. Amil müəllim, deyir, hər şeyi yıxır, yəni içkin üstündə. Allah olsun, Allaha dünənkinlə bu içkinin arasında fərq var. Hər şey sadəcə içkidir. İstəyir, sən də döyür də, hə? Büyündən. Amma bu şərtdən ki, yanımda olsun. Gedirəm müalicəyə. Demir içkini. Aha, gözəl. Alfa. Demir içkini. İçən də döyür də, yəni söhür evdə problem olur. Ona bir şeydir. Bəli. Mən düşünürəm, bunlarda arada məişət zorakılığı var. Məişət zorakılığı da qanunvericiliklə tənzimlənir. Yəni, bu məsələlərdə rayon icra hakimiyyətlərindən səlahiyyətlər verilib. Yəni, əgər xanıma qarşı hər hansı formada məişət zorakılığı varsa, əli tərəfindən ona qarşı təziqlər və yaxud zorakılıqlar varsa, xanımın hüququ var, yaxınlaşsın öz yaşadığı rayon icra hakimiyyətinə. Orada humanitar məsələlərlə bağlı hər bir rayonun başçısının mavini var. Komissiya var, komissiya olur və xanım üçün 3 aylıq və ya 6 aylıq mühafizə orderi deyilən bir sənəd qəbul edilir. Orada ailə hansı barışıqdan gedəcək o zaman? Yox, söhbət bu, mən deyərdim, amma çox effektli olub. Mən deməzdim. Çünki bir işə ki, artıq qıraqdan elə qaynana müdaxilə eləyir hələ bunlar bu haldadır. Mən bir dəqiqə gözlə. Yaxşı, bəs bu gecə arvad saat 2-də, 3-də, 4-də onlayn olanda, nə bilim, ayrıca kişilərlə tək otaqda qalıb güya fəhləlik eləyəndə. Bəs onda bu kişi zorakılığının bəs biz hara yazaq? Buna hansı dövlət baxsın, hansı qurum baxsın? Yəni bu da var da, gözəl qardaş. Yəni bunu da nəzərə al. Çünki açıq deyirəm. Mən diaqnozunu artıq qoymuşam. Kim istəyər razılasın ki, mən bilirəm ki, bu kişinin bir dənə problemi içkidir. Mələk kimi adamlar tanıram ki, içki onu şirə döndərib, canavara döndərib, ailəsi ilə də pisdir. Amma çölə çıxırsan yenə hamı ilə, namı ilə, tağı ilə gəlir, mehriban görüşür, baxsan normal adam. Qardaş, evə girən kimi evdəkilər bunu gözünə, hə, ilan qurbağa görsən hamının gözünü. Bax, bu sıfır reallıqdır. Ona görə də qardaş, sən qaynanan da burada mən deyən də dedi ki, o ayıq olanda məndən də çox mehriban, hörmətlə. Siz eşitdiniz indi o nə dedi, sözünü kəsdi. Çox gözəl dedi, dedi ki, ayrılmırsa mən gedirəm. Qardaş, düz yerəmdə yan deyir ki, içkini istədiyiniz o döyür, ayıq olsun, geçim və aslında malicənin. Bir ay, 21 günə bağlam. Mən 3 tane uşaq qalacaq. Qardaş, lazım olur, bak bir ay qalsın, evi yox. Bunlar məsələn evləri qayırmamışdır, bak qışın, mənim evimdə qalıb. Yox, deyir, mən qaynənəm qoymun, ona da deyirəm. Dostu, bəyim xanım. Nə dedi? Qoy imkan verək, Aygün'a görə Aygün nə deyir? Deyir ki, mən bir həftəyə normal olacam. Mən də inanıram ki, o bir həftəyə düzələ bilər. Çünki indi Səhiyyə Nazirliyi bu işdə çox gözəl dərmanlardan, çox gözəl vasitələrdən istifadə edir. Gözümüzün qabağında olan hadisələr də, hətta bir xanımı da biz bu yaxınlarda köməklədik, xanım belə düşmüş doyola. Adam nə deyir? Narkotik vasitələrə inanmaram, amma içkisinə inanıram. İçkisidir, qutarır, düzəlir də sonra.
Ay malcıya içəcək. Vallahi inanmam qal. Alsın malcıya. Sağlam. Tam sağlam olsun. Mikrofona atağım əlim. Mikrofona. Amil bəy. Bəli. Bəli, bir-bir nə olar? Amil bəy bayaqki sujetdə axı başqa bir şey də dedi. Başqa iddialarda deyil. Dedi, lamıçkanı gətirir. İndi amma xanım deyir ki, sadəcə içkisidir. Yox. Da olmadı. Da söz de deyib indi bunun dalına düşür. Tamatın inar kamanır. Siz içki içsən de rəngindən bilinir de. Burada nə var ki? Olanı deyirəm mən. Ay qardaş bu nar kamanı orə. Narkotikdən. Mikrofona. Mikrofona. Verilişin əvvəlində sujet gedib iddianı özü eləyir. Bu ekspertlər qoymur cəmaat barışı. İmkan verin da qardaş adam normal adamdır. Sadəcə içki aldatçıdır. Gedib müalicəli qutarıb gələcək də. Bu arada Instagramdan tamaşaçılarımız da məlumatı olanlar yazsın son paylaşılan şəkildə. Mütləq mən səsləndirəcəm. Amma bu ailəni tanıyanlardan dünlən bizə çox zənglər gəldi. İnanın 4 zəngdən 3-ü qaynanadır. Gəlin özü barışmaq istəyir. Amma gəlinə də çox zülüm edib Asif deyənlər də var. Yəcək də qardaş. Deyirəm, bu adam içkini içib evdəkiləri ilan qurbağa gözündə görüb şirə dönən adamdır. Çünki bu hal bütün içki çənlərinin 90%-də bu hal baş verir. Bilsə kimlərdə baş vermir, qoy sənə deyim. Çöldə bayarda ayıq vaxtı hamını ki döyənlər var. O bildin o güləş, çempion falan. O səndən sonra gəl mehriban, arvalı çıxarlı ki, nətərsən. Başlayır, üzüşdən doğuşanır, elə bir çox şirin bir adam olur. Amma elə ki, çöldə heç kimi işləyəmir, axı ego var içində, bunu necə çıxardım mən? Aha, içən kimi bir yenə şir, girir evə, arvalı qoymur, uşaq qoymur, nə bilim, ana qoymur, ata qoymur. Amməllə, budur söhbət. Amməllə, burada döyülən şəxs bir nəfərdir, o da göz qabağındadır. Asif mi? Bəli. İndi burada belə... Ha, düz deyirik. Burada acı həqiqət, acı həqiqət var, bu da göz qabağında. Valla, döyülən bu kişidir. Şikayət eləmir özdə, özdə şikayət eləmir. Amma mən bir şey deyim, mən bir şey demək istəyirdim. Yaxşı, əgər bu ailənin dağılmasına səbəb içkidirsə, bu əvvəl ailənin, Vəfə xanım da çox doğru dedi, yəni bu içkili olub xanımı qaçırıb. Necə olur? İçki bugünləri necə olur prav? İçki bugünə qədər bunların sevgisinə səbəb olubsa, indi içkini bəhanə edir. Burada ortada... Əvvəl içki şey deyib, indi deyə bilmir. Mən elə bilirəm ki, burada başqa bir... Bəli, Allah ölən nəvər rəhmət edir. Mən elə bilirəm ki, burada... Ha, gördünüz nə dedi Fuad bəy? Ver qaynanıya necə? İçkili olanda. Bilmirəm, içki nədir? Oxuya-oxuya... Mikrofona. Oxuya-oxuya... Nə? Nə söhüşdən kim incəri? Oxuyaq da söhüşdən. Özüm bilərəm, onun sənin aidiyyəti var ki. Deyir nə, deyir nə, burada deyirsən. Yox, deyir, deyir, biz söz demədik, deyir, yəni arada oxuyur onun üçün də, yəni sevgi mahnıları oxuyur. Vay, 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 nə kimi oğlanlar gördük biz? Hanım öz xalası oğluna döydürüb Asifi. Yox, cəmatı xalası döydürüb deyəndə, sonra üçün niyə görə döyübdülər sənə? Cəmatın körpəsini sür, arvadın sür. Hanım, bizim milli mentalitetlərimiz var da. Necə gecə yarısı saat 3-də sən WhatsApp-la çatlaşırsan kimi? Mən gecə saat 3-də... Mən WhatsApp-da olmuram axı gecə saat 2-də 3-də. Mən saat 11-12-də yatıram. Aygün, gəlin belə eləyə, Aygün. Bu deyilən şəxslərin var ha. Hamısına bu adam qol çəkir, imza atır. Və ona sən də amma mənəvi dəstəyin olmaq şərtinə. Biz yerləşdirək, bizim həkim var Orxan bəy, təşəkkür edirəm. Həmişə müsbət yanaşır. 103-ü rəhbəri Nurdə xanımı da salamlayıram. Nurdə xanım Hüseynova çox gözəl insandır. Yəni, hər zaman yanımızdadır, hər zaman. Bir şans verməyə dəyərmi? Bəlkə yaxşı olmasa, yenə də o dediyi kimi, deyin, amilin yanına getdim, dur, çıx gəl. Da ailə dağıtmağa nə var ki? La, bu, onsuz da bir dəfə ailən dağılıb, bu da iki. Onun da nə deyir o? Deyir, o qaynanamın ailəsi dağılıb. Nə bilim, və qızının... Ki rəhmətə gedib, nə yapışmısan bəyək? Xeyr, xeyr. Bu qızı da başqa kişidəndir, obri qızı da başqa kişidir. İki dənə qızı var, başqa-başqa ərləri var. Familiyalarda ayrılır, o da nəvəsində oturub orada. Sənkiləri dayasın. Mənkiləri demirəm, yox, o mənkiləri mən niyə... Hər nədir özünə, sən öz dərdini danış. Bəli, də hər özünə, yəni oğlan, o deyir bir yəri var. Ay, qardaş, ay, sağlam. Gəlirəm, yaxşı yerə çatıram. Ay, qardaş, bu oğlanı dindirin. Ay, xanım, bu oğlanı dindirməyin də, dindirəndə görsən ki, çıxır üzərçin. Onun telefonu yoxlanacaq, harada nələr alır, telefonda var, azəsərdən çıxsın, onun söhüşləri bura gəlir. İddialar sizə məxsusdur, ha, böyük bir iddialar səsləndirsin, söhüşlə bağlı yox. Onun narkomaniyada, narkomaniyaya quşanmasın. Yoxluyum, mən deyirəm, olubdur. Nə olar, qarışmayaq, Aygün. Yaxşı da, indi oldu, gəl bir yoluna qoyaq.
Mən barışmıram. Necə baxacaqsan o uşaqları, atalıq da verməyib? Ata adı veribdir, niyə verməyib ki, atalıq verir? Rəsmi nikahı, ata adı veribdir. Bir atağı müəllim deyir ki, üzr istəyirəm, bir atağı müəllim deyir ki, ekspertdə qoymur barışma. Bunun harazın barışlasan. Başdan dibə səhvdirlər, bunlar. Nə qaynana tərəf bağışlasın mən, nə oğlan tərəf, bunlar başdan dibə təmiz bunlar səhvdirlər. Bunu nəyin bağışlasan? Hala, nəyini? Yox, yox, bir dəqiqə, ideal ailə yoxdur, gəl belə danışaqdır. Mən deyirəm ki, bunun mənbəyi həmin bu içkidədir. O içki düzələn kimi, onlar da bəhanə tapıb deməyəcəkləri, bu belədir. Valla mehribansız olur. Tamam, əllim, bəs deyir ki, barışmıram. Mən deyirəm, içkin demirsən, bir bilən millətə gedirəm maliciyə. Görüm, sən sonra bahanə olmaz. Onda belə danışa. Bax, yox, yox, bax, elə bir ki, qardaş, sən gəlməmsən bura elə bir. Aygün xam, Aygün orda. Bəli, bəli. Siz bura onda niyə gəlmişdiniz? Boşanmaq üçün? Bura boşanmaq yeri dördə, bilirsiniz, məhkəmədir. Bəs boşanmaq istəyirdinizsə, yox, ümumiyyət, hə, olsa nicanın yoxdur, sən ancaq aliment tələb eləyə bilərdin. Bəs bu aliment tələbini elə məhkəmədə eləyərdin də? Alimentə görə mən gəlməmişdim. Bəs nəyə görə gəldin? Gəlmişdim ki, polislərə deyirəm, işimə baxmırlar. Gəlmişdim ki, mənə köməyə... Polis hansı işinizə baxmır? Bir niyə vermişəm, ərizələr yazmışam. Baxıblar, sadəcə baxın, bəzən bu məqamı da deyək, bir dəqiqə. Ər-arvad arasında mübahisədə 102. Kişi evə gec gəldi 102. Hətta bu yaxınlarda verilişlərimizin birində Elçad müəllim, bir dəqiqə, Elçad müəllim qonağımız idi, deyir, bizə biri zəng eləyib ki, avtomobilimi uğurlayıblar. Bütün, deyir, o küçəni axtarmışıq, şəhəri axtarmışıq, sən demə adam 3 kilo olub, 3 küçə o tərəfdə saxlayıb maşını. Yəni, hər şeyə görə 102, hər şeyə görə 102. Bu polis neyin əsində? Girinc qalıb dəri, neyin əsində polis? Polis də gəlir, deyir, ər-arvaddırlar, mən neyinim, həbs elədim, yaxşı o 3 uşaq, o da onu düşünür, dərinlə Polis neyinə məlidir? Onu harasın kəsməli idi? Mən deyirəm ki, onu kəssin. Mən evdə qala bilməm. Mən haradə qalım, üç dənə uşaqdan. Polis gərək sınıf alanız oğluna gərək bir tədbir görərdir. Evdə niyə qala bilmirsiniz? Bu üçün kökünə gələk. Evdə niyə qala bilmirsiniz ki? Buna görə də içir. Bu neyinir? İçir gəlir. İçəndə elə pismaq eləyib ki, qonşu içir də. Neyinir sizə? İçir uşaqlarım yanında başqa-başqa sözlər deyir. Hə, bir dənə o sözlərə görə narahat. Sözlər məni döyür. İndi də qulaq as, içməyəcək. Yox, bir dəqiqə də xahiş edirəm. İndi də içməyəcək də, müalicə alıb gələcək, şükür Allaha. Tam fərqli bir adam, özünüz də bilsiniz ki, belə adamlar ayaq vaxtı fərqli olur. Tutaq ki, onda niyə qəbul eləmirsən? Deməli, biz başlayırıq sizdən şübhələnməyə, incimeyin. Belə olan cəmatın gözü tərəzidir. İstədiyin buydursa, bu da olursa, yenə istəmişsiniz, deməli, sən artıq bundan başqa bir söhbətlər var. O mağaza alsın, sağ alsın, ondan sonra mən başlayacağım. Bir dəqiqə, bir dəqiqə, onu mən müalicəyə göndərirəmsə, sənin mütləq mənəvi dəstəyin lazımdır hələ mənə. Əlbəttə ki, mən maddi dəstəyi neyirəm, maddi dəstəyi eləyirik. Mənəvi, bir dəqiqə, çox üzr istəyirəm, bir dəqiqə, bir dəqiqə. Mən onun hər gün yanına gedib xəstəxanaya gələsi deyiləm ki, sən ən azı bir su Bir, necə? Yəni, o şəxdlə, bir dəfə oldu da, bir xanım, təzə demirəm, təzəliklə bir xanım məsələsi də oldu, eynən. Yəni, çıxırıq, reklamlara çıxırıq. Ona o mənəvi dəstəyini verəcəksənmi? Yoxsa anam qoymadı, o gənc qızlar kimi, anam deyir, getmə, qoy sağalsın sonra. Mənim anam demir, ona barışma, onun yanına getmə, öyle sözlə bir baxma. Gəlin, bir reklamlara çıxaq. Yezləni mən çox istəyirəm. Kim idi səni döyən qardaş? Aysman. Aysman, bəli. Cəmatın balasını qısa bir ara verək. İllərlə gizli qalan cinayətlər, sir dolu məqamlar, böyük üzləşmələr, gəl danışda yaşanılır, təmənasız hüquqi yardımlar, jurnalist araşdırması, haqsızlıqla üzləşənlərin üst tutduğu yeganə məkan, qorxmadan, çəkinmədən space-ə yaxınlaşır. Yalnız burada sizin haqlarınız qorunacaq. Şovsuz, real həyat hekayələri canlı yayında təqdim olunur. Axtarışla bağlı yola bizimlə davam edir. Yeni itkilər gəl danışda hadisənin son ünvanından canlandırılır. Doğmaların izinə düşmək istəyənlər, ailəsini qorumaq niyyətində olanlar, biz sizin yanınızdayıq. Gəl danış sosial kriminal layihə Amil Xəlilin araşdırmasında həftə içi hər gün saat 12:00-dan etibarən Space-də görüşünüzə gəlir. Bəli, davam edirik. Gəl danış da davam edirik. Möhtəşəm görüntüləri izlədik. Gəlin bir alqışlayaq. Bu gözəl görüntüləri alqışlayaq. Vallahi adamın tükləri biz-biz olur. Allah hamd olsun. İllərdir həsrətində olduğumuz. Anidən adam elə bil yuxuda hiss edir özünü. Azərbaycan xalqının arzusu, təsəvvür edir.
Hər kəsin fərqli arzusu ola bilər, amma bu arzu hamının arzusuydu. Bəli. Ona görə də doğrudan da möhtəşəm görüntüydü. Çox möhtəşəm görüntülərdir. Eşq olsun Azərbaycan. Rəngarəng görüntülərdir. Valla, bütün Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün qazilərimizə can sağlığı nəsib eləsin. Onların analarının, atalarının qarşısında baş əyirik ki, bax, onlar qaytardılar. Minnətdarıq, başda Ali baş komandanımız olmaqla. Həqiqətən də biraz əvvəl baxırdıq hamımız. Yəni, sözün bitdiyi anda yaxşı mənada. Nə gözəl görüntülərsən sən, belə dedik. Bir daha alqışlayaq. Qarabağ Azərbaycandır. Həqiqətən də biz bunun bir daha altından xətt çəkirik. Bax belə, davam eləyək digər mövzularımızla da bağlı. Qaynar xətlərimiz aktivdir. Əziz tamaşaçılarımız, bir əli var idi. Mən istəyərdim onun görüntüsünü, Rauf hazırdırsa, təqdim edərik, hazırlayın. Bir əli gəlmişdi, mən gətirmişdim onu bu studiyaya. Könül Qasımovaya yönləndirdim o uşağı. İki dəfə əslində axtarışını elan elədim və bir nəticə əldə eləmişdim. Sadəcə gözləyirdim və dünən gecə o video, dünən gecə və bugün səhər biri də gəldi daha doğrusu, o video mənə təqdim olundu. Hazırdır mı? Bəli, anasının bizə bir müraciəti var. Baxaq. Amin müəllim, bilirdim neçə vaxtı mənə axtarırdınız. İndi hal-hazırda sizi verişi çıxmaq istəyirəm. Əlinin anasıyam, Rəvanənin anasıyam. Xahiş edirəm, çox bərbət vəziyyətdə yaşayıram, çox imkansızam, çox problem mənim var. Xahiş edirəm mənə bir köməkli eləyin, baxın, nə tər köməkli eləyəm, bilərsiniz hər halda. Xahiş edirəm mənə köməkli eləyin. Bax, bunlardan danışacaq. Diqqətli olun. Hər kəs burada diqqətli olsun. Xahiş edirəm. Bunlardan danışacaq. Bax, bu uşağı atıb getmişdi ana. Nə qədər də laf, həmişə bizim Tağı müəllimdən bir sözümüz var. Bişirdiyin çorbanın üzərinə bir qab su əlavə elə. Bir stəkan əlavə elə. Qoy onu... Bir çömçə. Bir çömçə. Qoy o uşaq ondan yisin. Amma balanı atma, deyirdik. Balanı atma. Hər gün sabah gələcəm, sabah gələcəm, sabah gələcəm. Biləcəksiniz hansı əlində xatırlayanlar olacaq. Çünki bu görüntüləri hələ bir analizdə edəcəyik. Sabah burada olacaq. Sabah onu balasına da qovuşduracaq. Artıq mən xahiş eləmişəm Könül Qasımovadan. O məşğul olacaq, görüşdürəcəklər. Və burada niyə balanı atdın? Başlıca bir sual olacaq. Əfsuslar olsun ki, bəzi anaların əlinə, ayağına dolaşır həmin övladlar. Rahat yaşamaq istəyirlər, rahat girib çıxmaq istəyirlər. Bəli, bəli, çox təəssüf ki. Və gələk bu bir məsələyə, Aygün və Asif. Bu, necə deyirlər, qoşa yarlar. Ay Aygün, biz festivala bağlandıq, sizin belə bir sözünüz oldu son olaraq ki, getsin, sağalsın, baxın. Mən də dedim ki, əgər mənəvi dəstək olacaqsansa göndərək. Bir reklam arası mənə burada deyir ki... Hər sözü demək deyəcəksən. Tənqid elə deyən, hə? Deyir, mən deyəsəm ki, malcıya gedirəm, barışıram, sən mənlən barışma. Asif, sənlə mənlə dildə danışım. Asif, bir sual verinmi? Tam səmimi kişi kimi amma cavab verin, mikrofonu götür. Bu qadını sevirsənmi? Xanımını sevirsənmi, üç uşağının anasını? Xanımın anası olduğuna görə. Uşağımın anası olduğuna görə. Bu nə deməkdir, Vəfə xanım? Yəni, sevirəm. Yəni, sadəcə bu bağa görə sevirsiniz. Yəni, siz nəyəsə dəyişmək istəyirsiniz həqiqətən. Bəli. Yaxşı, sizcə siz burada nə etməlisiniz, xanım nə etməlidir? Belə ümumiləşdirək qısa olaraq. Bax, o sualı bir daha verin mən ondan sonra. Nəyəsə dəyişmək istəyirsiniz həqiqətən. Baxım onun gözlərinə. Yəni, nəyəsə dəyişmək niyyətin varmı həqiqətən, yoxsa çətin olacaq deyirsən? Var. Var. Bu ailənə görədirmi, yoxsa özünə görə? Uşaqlara görə, ailəyə görə. Hə, uşaqlara görə. Yəni, bacaracaqsam, heç imtina eləmişsənmi bu içkidən bu neçə illər ərzində? Bəli. Neçə ay davam edeyim? Görəm, ümidimi varmı? Bir il altı aydır belə içmirdik. Yox, bir il altı ay, yox, yalandır. Qışda içmədi, məşdada işləyirdi. Dostum, bəyim xanım, nə danışırsın? Üz-üzü nəyə göndərdiniz? Nə oldu? 5 ayırdı, içmədi, sonra yedə içdi. Yenə içdi? 5 ay içməyəndə normal adam idi. 5 ay içməyəndə normal adam.
Yani Amir Bey, 14 il qalıbsa, yəqin ki nəyəsə görə qalıb da. Bugün nədir ki onu dəyişək, yenidən yəni davam etsin. Bunu bəlkə deyirəm. Taqəti yoxdur artıq o günün davam eləməyə. Tamam, yəni burada xanım nə etməlidir ailə sağlam qalması üçün bundan sonra? Bəy nə etməlidir? Gəlin, belə bir sual verim. Nə dəyişməlidir? Bu her şey yani bu işin üstünden güçlü. Mən elə də boğmuşdu öləm, ya onu dalayacaq gedəm də öləm, ya elə mən bir tələb eləmir, yox araq. Ki mən demirə, mən bilsəm ki içkiyə görə mənim ailəm dağılırsa, mən bugündən içmərəm. Elə ona görə dağılır. Mən içkili olmam. Qardaş, dağılan ailələrin 80% ona görə dağılır. Yox, içkili olmam, mən evimdə söhbət yaratmamışam. Amir bəy, bax, sual verdim. Yox, elə bax, məqam odur ki, bu dəqiqə bu ailənin dağılmasında səbəbkar içki göstərilir. Mən şəxsən elə görürəm. Bir də sual verdiniz ki, bu sevirsənmi, düzdür? O da dedi ki, uşaqlarımın anasıdır. Yəni, insan bir insanı sevmək üçün bir müəyyən səbəblər olmalıdır. Ən doğru səbəb əslində elə odur. Neynəməlidir bəs? Saçına görə sevməlidir, sabah birdən qazıya düşər, saç olmaz, onu da sevməyəcək. Gözünə görə sevən, gözündə problem olar, sevməyəcək. Amma uşağının anası, o deməkdir, yəni əbədi olaraq mən uşaqlarımın anası olduğuna görə bunu istəyirəm. Bu mənim doğmamdır artıq, mən bunu kəsib ata bilmərəm. Çünki obri sevgilər hamısı müvəqqəti olur. Gəlir, görür, bəyəndi, bəyənmədi, doydu, bezdi, qaçdı. Bəli, 2 il 7 aydır. Amma bu kişi deyir ki, uşaqlarımın anası olduğuna görə istəyirəm. Qutardı, bundan da gözəl bəhanə. Əsas yoxdur əslində. Bir açıqlamam olacaq sponsorlara təşəkkür edəndən sonra təbii ki. Cahilə Oktayzadəyə təşəkkür edirik. Həkim, endokrinoloq, doktor Cahilə Oktayzadə. Şəkərli diabetlərin əziyyət çəkənlərin nəzərinə, şəkərli diabetdən tip 1 və tip 2, qalxana bənzər vəzin bütün xəstəlikləri, artıq çəkinin əməliyyatsız müalicəsi və müayinəsi kişilərdə və qadınlarda hormonal problemlər olur. Anonimlik baxımdan bəzi həkimlər var ki, gedirsən, sonra başlayırlar, açıq deyək, anonimliyi pozurlar. Amma Cahilə xanım Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinin qoyduğu qaydalar əsasında çalışan yeganə həkimlərdən biridir. Yəni, tək-tük həkimlərdən hətta deyərdim ki, Cahilə xanıma həyatda elə bəzən müraciətlər olunub ki, o qaydaları aşmır. Mədəniz kəsilməyəcək, elə birbaşa qida qəbul edə-edə arıqlayacaqsınız. Yəni, bu çox gözəldir, bu elə Allaha da xoş gedən adımlardan biridir ki, bəzə insanlar gedir, mədəsini kəstirir, nə bilmi, arıqlamaq üçün müəyyən yolları əl atır, amma Allahın verdiyi canı, bədəni dəyişmək deyilmi, hacı? Günahdır təbii ki. Amma siz normal qaydada sağlamlığınızı qoruyaraq arıqlayırsınız. RT qrupa təşəkkür edirəm. RT qrup. Belə deyək, xaricdə təhsil imkanları yaradır. Tək atestatla siz bundan yararlana bilərsiniz. Bundan başqa imtihansız qəbul olacaqsınız. Digər suallarınız varsa, hətta bir məlumatı da mən buradan deyim sizə. Qısa olaraq təbii ki, sizlər də müraciət edə bilərsiniz. Bir də ki, fizioterapiya ixtisasları da artıq mövcuddur. Xarici ölkələrdə bu dəqiqə mənə gələn məktublardan biridir. Nömrələri 409-74-54, şəhər nömrəsi 077-744-74-54 mobil nömrəsidir. Davam eləyək, biz mövzumuza davam eləyək və qeyd edək ki, bugün Asif və onun həyat yoldaşı Aygün buradadır. Yenə də müəyyən zənglər gəlib, deməli, bir neçəsini mən oxuyum. Amma çox qəribədir ki, Asifi də dəstəkləyənlər var. Ki, Asif ailəsini dağıtmaq istəmir deyənlər var. Tamaşaçılarımız gözləyirdi. Bir neçə mesajı mən oxuyum, xaric ol, zəhmət olmasa gözləyək. Uğurlar arzulayırlar bütün ekspertlərimizə. Oğuzdan salamlar var, İmişlidən, Binədən var. Mən bu ailəni tanıyıram, deyir Amil bəy. Xanım, bax, eyni cümlə. Xanım ailəsini dağıtmaq istəmir. Çox güman ki, Aygün elə hara çatdı bu söz-söhbətlərlə, elə qonşuların yanında deyib, valla ailəmi dağıtmaq istəmirəm, valla dağıtmaq istəmirəm. Görünən o da, Aygün, bu səbəbdən səni tanıyanlar bu fikirdədir. Düzdür, demişəm ki, istəmirəm də. Kim istəyər ki, xoş gündən qaçsın, geçsin? Aydındır. Xoş gün versədi, mən bura niyə gəlirdim ki? Siz xəbərim olacaq. Biləcərdən izləyənlər var ki, Məhəmməd, digər və Amil bəy, çox sağ olun, xaric edirəm. Çox xaric edirəm, hüquqşünaslardan soruşun, 18 yaş tamam olandan sonra aliment verilirmi anaya, əgər uşaq institutda oxuyursa? Bunu xanım da soruşan. Yəni, uşaq universitetdə davam edirsə, biriniz cavab verin, zəhmət olmasa. Əgər 18 yaş tam olursa uşağın saxlanılması üçün aliment dayandırılır avtomatik olaraq.
O ikinci halda, eğer uşaq tələbədirsə və yaxud xəstədirsə, xüsusi qayğıya ehtiyacı varsa, digər məsələlərlə bağlı, xanım yenidən məhkəməyə müraciət etməlidir və aliment tələb etməlidir. Qoy, mən əlavə edeyim, mən çünki bildim ki, qardaşımız həmin bu cümlələri deyəcək, amma əlavə də var, bu məhkəmə praktikası belədir. Tələbəli ilə bağlı hakimlər 99% təmin eləmirlər. Deyirlər, xəstə olsaydı, yenə filan. Yəni, bu şeylər var. Yəni, bu da bizim, çünki ailə məcəlləsində birbaşa göstərilmir ki, tələbə olduqda bu filan. Sadəcə o xırda dediniz ya, bayaqları xəstə olarsa və yaxud ümumiyyətlə ehtiyac olarsa. Moskvada sevə-sevə. Əlilliklə bağlı müəyyən problem onda. Moskvadan Xumar xanım izlədiklərini çox adamlar yazıb İnstagramına. Ekspertlərinizi salamlayıram. Yenə də Moskvadan yazanlar var. Azəri ləqəbli Tunzalə yazır. Bakıdan salamlayıram. Cənub Azərbaycandan izləyənlər var. Turab ən baxımlı veriliş deyir. Salam Amil bəy, xahiş edirəm. Gözəl, təşəkkür. Xoş sözlərə görə minnətdaram. Zövq alırıq deyir Günel, minnətdaram. Fatma xanım Yaman axırıncı çıxışı Tağım əlimdən iş olmasın deyirlər. Orta nəslin ən çox izlədiyi veriliş, Amilin verilişi. Minnətdaram, təşəkkür edirəm. Gəlin bu digər mövzular. Minnətdaram, Qazaxıstandan izləyirəm sizi deyir bu dəqiqə. Təşəkkür edirlər, salamlayırlar. Rusiyadan izləyənlər. Və belə, Asif ailəsini qorumaq istəyir, Asifə kömək etməyə dəyər deyə soruş yazıb Nailə xanım. Yenə Rusiyada maşallah, maşallah. Çox izləyənlər, uşağıdan izləyənlər, Qazaxdan, Qusardan. Mən adları səsləndirə bilmədim, amma yenə də... Vay, vay, vay. Hamısı elə bir ortalama deyirlər müalicəsini alsın. Bu mesajları gedikətdə oxuyaram. Çoxdur mesajlar, kommentari yazıblar. İndi nə qərara gəlirsiniz? Rahim müəllimi, Həc Rahimi oturan kimi bir dəfə sancıdı. O, bu səsi kəsilib. Bir götürüb mikrofonu görüm. Belə deyildiniz axı, siz hər dəfə danışırdınız, maşallah. Yox, mən o şeydə münasibət bildirirəm ki, normal bir mövzu olsun. Yox, bu normal, yox, Həc, bax, belə danışmayın. Yox, nə barədə, yox, çox üzr istəyirəm, mən bilirsiniz, xoşlamıram bu çıxışları. Bu adam, bu qız bizə müraciət edib. Bu qız ola bilər səhvini edib. Səhvi başa düşdü, indi hər səhv eləyənə deyək ki, sən belə eləmirsən, dur çıx, getmə. İlk öncə mövzu elə forma başladı ki, artıq mən ona münasibətimi bildirdim və dedim ki, ondan sonra münasibət bildirməyəcəm. Siz Aygün tərəfdən çıxış edin. Bu adam ailəsini bərpa eləsinmi? Mən bilən, mən düşündüyüm tərzə xeyir. Çünki mümkün, yəni o istər mənəvi baxımından, istər İslam-müsəlman baxımından, istər də normal bir həyat baxımından... Bəyim, İslam deyirmi ailələrimiz dağılsın indi səhv olursa? O ailənin başlığında elə bir səhv olub ki, İslam heç onu da qəbul edəmir. Biz səhvi qəbul edə bilmərikmi biz? Yox, bəzi məsələlər var ki, efirdə onu demək olmur. Bəzi məsələlər var ki, insan bir-birinə ömürlük haram olur. Ömürlük haram olandan sonra əksinə İslam deyə o ailə dağılmalıdır. Bir şey ki, əgər ömürlük haramdırsa, əgər əvvəlindən bu yanlış addım atılıbsa, mütləq şəkildə ona görə ona başqa bir mən tərəfinə münasibə bildirməyə, mən belə başa düşünürəm. Hacı Rahimi küsürmüsünüz bugün. Fuad müəllim, qısa edək, çıxacaq. Amma müəllim, ailə məcəlləsində, ailə nikah deyəndə belə başa düşür ki, ərlə arvadın sevgi, məhəbbət ittifaqıdır. Yəni, bunların birincisi rəsmiyyətdə ailə münasibətləri yoxdur. İkincisi də, əvvəli də hamıya artıq məlumdur ki, nəyə görə, necə olubların ailə münasibətləri yaranıb. Amma mən hesab edirəm, davam eləsələr yaxşıdır. Biz bir xəbərlərə bağlanacaq. Çünki ortada az yaşlı uşaqlar var. 10 dəqiqə işləmişə kimi qayıdırıq Allahın köməkliyi ilə. Gəlin xəbərlərə bağlanaq və xəbərlərdən sonra Asifin də qərarı olacaq və qonşusu xanımı ilə mübahisəsi olan Siyavuşa da bu gün xəbər veriləcək. Hər kəs də gözləyir neçə gündür ki, bu Siyavuş cəmatın arvadından nə istəyir. Bir xəbərlərə bağlanaq. Bəli, davam edirik, davam edək və bu məsələyə də bir nöqtə qoyaq, digər mövzularımız da var. Asif həqiqətən də barışmağın tərəfdarıdır. Həqiqətən də. Baxmayaraq, Hacı dedi, mən tərəfdarı deyiləm, Fuad bəy dedi, tərəfdarıyam. Sizlər də bildiyim qədər tərəfdarısınız, deyilmi? Yaxşı, indi görək Aygün nə deyir. Aygün, vaxt itirmədən keçək mövzumuza. Nədir qərarın? Qərarım odur ki, mən barışmıram.
Karışmırsan. Ya ona göre reklamalarsa ben dedim size. Ama o da sənə, evi sənin adına keçirdim, açıq deyək. İndi burada da bir vicdanı addım atmaq lazımdır. Hər şey qanunla da, qanun təbii ki qanundur. Ama burada bir vicdanı addım da atmaq lazımdır. Ev sənin adınadır. Sabah indi sən də ona üç uşağa görə alimenti kəstirəcəksən. Mən demirəm ki, ev satılsın haqqını verirəm. O da qoyub, demirəm o qoymayıbdır. Elə, o da işləyib, o evin, da işləyib. Bir dəqiqə, alimenti istəmir. Evin tikintisində onun pulu xərci səkilib. Hə, olubdur. İkimizin də özü tikib, üstəyə pul verməmişik. Üstəyə pul verməmişik, özü tikib. Özü tikib, hələ də mən özüm olmuşam. Bəs maddi cəhətdən də pul qoyub, heç olmasa ortalığa. Torpağı elə bir o alıbdır. Torpağı o alıb, aha. Yo, pul qoyub yatağım əlim, uzatmasın. Yo, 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 dəqiq məbləğ. Mən bilirəm, o sualını verirəm də qadasından. Yəni... Tikməyə deyir ki, ikimiz işləmişik, anam da kömək eləyir. Bildim, təxminən nə qədər pul çıxıb bax bu adamla? Elə bir 3000 qaynım vermişdi, böyük qaynım. Onun 1500-ünə maşın aldım, 1500-ünə də torpaq aldıq Məşdağada. Orada işlədik, əl-ələ verdik, ev tikdik bir otaq. Sonra onu satdıq, gəldik Biniyə. Binə də sonra... İndi onları bildikdə, faktda odur, həqiqətdə odur ki, bu ev, bu kişi keçirdi bunun adına. Yaxşı, indi sabah evin satılmamasındansa elə bunu ortaq məxrəsə də gəlmək olar ki, o alimenti almayasan onunla. Satılsın, payılından nə düşür ki? Neçədir orada evin qiyməti? 8-mə, 9-mə istəyirəm. Nə qədər? 8000 ev var, nə gözəl, gəlin hamı alsın orada. Ramosuz ev. Ha, olsun da. İş açmanı mən vurmamışam axıra qədər. Hər neçəyə də satarsız yarısını verəcəksin. Mən vurmamışıq da, açman iş vurmayıb axıra qədər. Əməli başını ustalıq eləmsən, sən. Mən deyir, açman vurmamışam. Yaxşı, indi bəlkə bir şans verəsən, çox üzr istəyirəm, bəlkə bir şans verəsən. Bəlkə düzələcək bir həftə, 10 gün, o da görək bəlkə... Düzəlməyəcək, o inam qoymayıb. O qədər məhcidə də əlim Qurana bastı, 3 dəfə polislər apardı Məşdağada, ocağa. Nərdələndi ocaq var, ora. And işdi, bir həftə... Polisdən gediblər ora, polisdən. Bir həftə polislər özü apardı, onlar da bezilmişdi. Bir həftə keçmədi, işdi edəcək. Arxanım, polis aparmıyor, bir öyrəndi, polisə getmişsiniz, oradan gedib ora. Onlar dedi də, dedi, yəni ki, ocağa gedin, and için. Ha, necə? Asif, necə? İndi nə deyirsən, dağıdırsan da bu ailəni? Barışmıram, yox, inamım qalmıyor. Şurada yəni dərdi var. İndi bundan sonra istəyə nə olacaq? Ev demirsiniz, satılsın, ayına düşərin götürsün. Payına nə düşür, götürsün. Satam, bəli, indi gedirəm. Evdə indi isən, indi yaşayırsan. Bəli. İndi yaşayırsan, durdun. Bəli, sizin bircə yaşayıb yaşamamazdır, özünüz qərar verin. Amma mən sizin bir hüququzu izah eləyim. Sizin də o evdə o xanım qədər yaşamaq hüququz var. Bax, bir az ki, o ev daşınmaz əmlakın dövlət reyestri xidmətində qeydiyyatdan keçməyib. Siz də o xanım kimi öz başına tikilidir də dediniz. Bəli, bəli. Orada yaşayın. Yəni, eləyə bilərsiniz, heç o evi satmayasınız. Məcbur deyilsiniz. O ev mənim adımadır. Burada ev satıram, nə bilir, mənim adımadır, ev satıram. Evin nəyə sən adı var? Sənədi yoxdur onun. Nəyə adı var, nəyi? Torpaq öz adım adam. Yox, bildim, torpağın nə sənədi var? Bələdiyə kağızı. Binədə necə sənət var? Bələdiyə kağızı. Ay, nə bilsin, nə belədir, ay yalandan dedir, bələdiyə olur da. Ay, qardaş, heç o da döyür. Elə belə, safxozun verdiyi saxta sənətlərdir, hamısı saxta, böhrərindən 10 minləri adamlara veriblər. Cəmi 600 sənəd olmalıdır, amir məlim. 10 min adama o sənətdən verirlər. Hamısı o sənətdən var da. Yaxşı, yaxşı. Yəni, saxtadır, demək olun ki, o sənətsiz ev sahibi. Neyini yiyəcəksən bundan sonra? Bax, getdi sən də öz yoluna. Üç uşaqla neyini yiyəcəksən, Aygün? İşləyəcəm, alanlarına baxacaq. Abi, borcu olan adam varım mənə yazıb, bu dəqiqə. Deyə də, biri deyir, 200 manat borcu var. Heç mə, bir nəfərə borcluyum, heç mə borcum yoxdur. Asi, Aygün, gəl dağıtma bu ailəni. Gəl dağıtma. Oğlan düzələcək, inanıram ki, o düzələcək. Heç olmasa bir şans da ver. Dağıtma... 14 ildə düzəlməyib, innə mələ düzələcək. Ay, hacı, sən Allah da siz də yanğına deyir. 14 ildə çör, tatı, vır, tatı, bu elə arasında bir misal var. 14 ildə düzəlməyib, harası düzələcək? Mən də bir sual verirəm ki, müəllimə bir sual vermək istəyir, bəli, hacıya. Hacı ilə, məsələn, görsənmi, hamısı deyir ki, barışmağın tərəfdir. Sən niyə deyirsən, xoşun gəlir də, məsələn, o xoş qədər... Bəli, ailə dağılsın. Niyə? Mən hacı sənə Vallaha, Allah ilə hacı deyirəm ki, dağıl. Elə hacı mənə. Sən mənim gücüm 10 gündən də bəqədədir. Allahım olsun, elə hacı mənə. Bu da bizim hacımız. Deməkdən ki, üç uşağımı, bu körpə uşağı nəyəcək?
İcazə verin bu dəfə. Yox, yox, bir də Hacının vəkilliyinin qoy icazə verin özüm. Hacı niyə deyir onu? Deyir ki, sən dini kəbinin var. Dəqiq. Onda həcv var da qardaş, nə istəsən? Qardaş, eşq olsun. Yaxşı. Yəni sizin uşaqlar zinadan törəmiş sayılmır. Narahat olma, kef elə. İndi icazə ver, mən sənə deyim. Amil mənim icazə versən deyim. Bir axı sizə sual verdi o. Bildim. Yox, onun cavabı odur da. O mən sadəcə istəmirdim. İstəmirdim o söz deyim. Tağım əlimdə verilişin qulaq as. Verilişin əvvəlində olmadığı üçün mən əminəm ki, onu məndən eşitsə, o da mənim fikrimdə olacaq. O sadəcə canlı efirin, ümumiyyətlə efirin sözü deyil. Bu cəmiyyət arasında olan söz deyil. Şəriət qanunu var. Bu adamın ilk ailə atdığı addımın səbəbinə görə şəriət bu cürlə evliliyi qadağan eləyir. Aydındır, ortalıqda uşaq olsa da, olmasa da. Bu əgər bu insan söhbət kəbinə qədər olan ailədən gedir, başqası yenə təşkil edirəm, mənə məcbur eləyim bu sözü, məcbur eləmin də bu sözü deyim. Başqasının arvadını götürüb gəlib özünü arvad eləyəndə İslam onu necə qəbul eləyir? Ömür boyu haramdır ona. Başqasının arvadı olmayıb, bu haramdır. Deyib ki, onda ayrılmışam. Ondan sonra, qulaq as, ondan sonra uşaq da olsa, ondan sonra nəsə olsa, o uşaq ayrılmayıb da. Ayrılıb deyir. Arvadı ola ola qasırdım ayrılmışdım ha kişi. Bir ayrılmışdım. Ha, indi deyir da verilişin əvvəlindəki başqasının ailəsi ola ola götürmüş. Başqasının ailəsi olub. Mən deyirəm başqasının ailəsi olub. Qardaş, verilişin əvvəlində. Bir dənə icazə verin. Öbür olaraq sual verirəm. Xeyr, sual verməyəm. Başqasının arvadı olandan sonra o görür başqasının. Boşanmamış götürdüm. Yox. Boşanmışdı. Ayrılıb, bəli. Amma verilişin əvvəlində. Kardı getdi də. Yox idi. Qardaş, ayrılıb da deyir. Ayrılandan sonra götürmüşəm. Demir ki, onu indi deyir. Onu indi deyir. Verilişin əvvəlində deyir. Qardaş, baba idi, cəmaat şahiddir. Verilişin əvvəlində, üzr istəyirəm. Verilişin əvvəlində dedi ki, fikri dəyişdə. İçkili, yox. İçkili idim. Getdim başqasının arvadını götürdüm, gəldim özüm arvad elədim. Sən 50 dənə ona çəkmişsən. İndi bildin ki, dair olmayıb da. İkisi də deyir ki, boşanmışdır. Yalan deyil, nə bilirsən. Bir belə deyil, indi belə. Yox, sən düzdür. Onlar ikisi də burada deyir ki, elə olmayıb da. Amma dünən Asif dedi ki, əri var idi və o məni qaçırtdı. Bilmirəm, indi əsəbləşir dedi Hüsən də. Buradasan, üzümüzə deyirəm, bax deyirəm. O xanım, o kişinin həyat yoldaşı ola ola, bildin nə demək istəyirəm? Götürdün onu, yəni bir yerə. Yox, yox. Boşanmışdı. Əvvəldə dedin, içkili idim, götürdüm başı. Bir dəqiqə, hə? Ayrılmışdı. O ayrılmışdı da. Öpsü qutardı, götürdün. Zaksı yox idi, yəni belə də ayrılmışdı. Yox, yox, indi... Gelişin başında başka söz deyir axı. Millet oturup, halk bakır bize. Biz buradan numune olarak numune koymalıyız. Demeli ki, bağışla mənim, geçsin başkasının arvadında. Götürsün gelsin, aile olsun, aile dağılmasın. Sen hiç söyleyemezsin. Olur, olur. Senin için olabilir. Olur. Senin için olabilir. Ben de derim olur. Olabilmez. Sen ne Azerbaycan vatandaşından ne Müslümansan bu hareketler önüne. Suallar verir. Bak kadında da günah var da düz değil. Yok diye kadın olsun kişi olsun. Burada söhbət kadından kişi etmiyor. Bir hafta dedim yine tekrar edeyim. Bu içkiliydi hanıma ne olmuştu? Kadına ne olmuştu? Niye kaçtı onu inan? Ama deyir ayrılmıştım da hacı. Bir hafta ayrılmamıştı. İndi deyir ayrılmışam. Ama sözün evvelinde diyende. Verilişin evvelinde Efir'e sujet verdi. Sujette başka söz verdi. İndi başka söz verdi. Bak dünən verilişte bir dakika. Ben dünən verilişte olanda bu kardeş telefonda dedi ki başqasının arvadı olub. Mən də soruşdum Aygündən. Yadında da deyəndi ki, yox, mən ayrılmışdım onda. Bu xanım dünən də fikrini deyib ki, mən ayrılmışdım. Nə istəyirsiniz bundan? Ayrılıb da bu adam. Amma müəllim, mən əminəm, bu sözü də deyirəm. Xanım burada düşünür ki, ev sənədləşdirilib adına, ayrılmaqla evi keçirəcək əlinə. Ona görə bu niyyətdədir. Amma xanım, eşidin, bilin, sizə o evdən heç nə... Satmıyor. Ancaq pul davası aça bilərsiniz ki, pul, yəni, xərclənmiş pulun yarısını tələb edə bilərsiniz. Yəni, sizin qədərdə o kişinin orada payı var. Büyünkü gündə, yenə deyirəm. Mən deyirəm, ev satılmasın, ona görə boşanmaq istəyirsənsə, boşanma. Yaxşı, yaxşı, Aygün, istəyin nədir bildi ayrılmağı? Dedin ki, hədə qorxu gəlib, bundan sonra eləməyəcək, çünki çox mühüm növbəti bizim həmkarlarımızdan bir əlaqə saxladı. Yenə bu işi araşdıracaqlarını deyirlər. Artıq bundan sonra iki qat, üç qat nəzarətdəsiniz. Deyir ki, reklam arası ki, sən özün də atma da bizim boynumuza. Bəxtənə sən danışırsan burada, amma danışırsan. Deyir ki, sən bir həftəyə görə mən nağar edəcəm, bir dənə sən buradan çıx. Mən ondan sonra onunla barışırım, mən ətə barışım qorxudan. Üz deyir, qardaş, sən o sözü niyə deyirsən? Məlumanın qorxusuna alır. Bizim burada əziyyətimizi niyə yerə vurursan? Mən ətə qorxudan barışım.
demişim ondan. Ne tər demişim? Yox, elə deməmsən, bir dəqiq. Deyir ki, malizə elətdirirəm sənə. Qardaş, elə deməmsən, onu oxşayan demişsən, fərqi nədir ki? Elə dedim. Deyir ki, Aycın xanım, xanım... Niyə, bir dəqiq, Fuad bəy, ayrı ayrı. Mən demirəm, soruşun, niyə görə buruqdur? Gücün xanıma mı çəkir? Gücün xanıma mı çəkir? Yox, bilirsən mi nə deyir? Amil məlum. Elə gücün çatan idi, gözün başını didarına bax. Deməli gücüm çatmır da. Niyə deyirsən? Gücüm çatmır. O yana ağlayıb yalandan özüm. O bax, yenə bir yola gəlmişdi. İndi də belə... Yox, qoy belə deyək də. Bunlar bir-birindən incikdir deyə. İndi o Asif onu iğnələmək üçün deyir də, belə deyək də. Yəni, ciddi deməyib əslində. Çünki Asifin fikri burada bu boyda milyonları Allahçın. Bizi Allahçın, elə şey olmaz. O onu prosto sadəcə hissləndirmək üçün deyib ki, gəl bir həftəyə nə olacaq? And olsun Allah, deyir ki, burdan görən çıxanda sənə aparacaqlar. Deyirəm, fikri nədir ki, çıxaq gedək 5-10 gün özləri zəng eləyəcək. Bir yolu mən getmirəm. Deyirəm, yanıma gəlib gedəsən, deyir, nə bilim, deyir, buradan aparacaqlar səni. Sənin niyyətin nədir ki? Qardaş, biz Aygün xanımdan xayiş eləyəcək, gələcək, narahat olun, mən də xayiş eləyəcəm, Amil müəllim də xayiş eləyəcək. Özün elə bir şübhəli kim aparır? Özüm də mən düşünürəm ki, niyə bu sözü mənə sualı verirsin? Bağırışın geçsin. Gönlə deyirəm, amitənim. Asibi malicəyə göndəriyin. Göndərim malicəyə. Sakit səsləri verin, bura sakit, xaric edirəm, efirdəyik. Mənim balamdır, sabah bir şey olanda bunlar gəlib mənim yanında durmayacaq. Mən onu göndəriyin malicəyə. Onu malicəyə göndəriyin. Mən qızımı göndərirəm kəndə, dayanın yanına. Dayısı səninlə danışmaq istəyir, bayaqdan zəng eləyir. Dayısın yanına göndəriyin, malicədə. Malcə alsın, mən öz əlimlə, öz qızımı necə gətir, həməşə barışdırırdım, gələ gətirəcəm, sizin əlinizdən barışdıracam. Bəs kim gəlib gedəcək onun yanına? Heç kim. Razıdır, ay qardaş. Mən razıyım, Amil müəllim, əl razıdır ki, deyir, tək ki, dayısının evində qalsın. Tək ki, dayısının evində qalsın. Aparırım, bəli, dayısının evində qalsın. Zəng gəlib, baxacaq. Dayısının evində gedirəm, qız gedir, ora aparıram, bu dəqiqə sumxam dəndədə dayısı ilə gedirəm, dayısı da bas, zəng gəlib sənə. O da, mən 21 gün deməyimə baxmayayım, bəlkə 15 günə rahat olacaq. O malcı olacaq, ona baxacaq, nə tərdi, necədi. Bəlkə elə malcını almayacaq. Gəlin bir reklamlara çıxaq təcili, bir reklamlara çıxaq. Bu ailənin, bu ailə yoxdur. Doğrudan da, indi biz reklam arası elə şey, ay cəmaat efirdəyik, xaric edirik. Sakit olaraq, əsəbləri bilirəm, gərgindir hər kəsin. Fuad müəllim. Və bu ailənin doğrudan da elə biz baxdıq reklam arası, eşitdik, dəhşətə gəlir. Qaynana indi elə şeyləri açıqladı ki, həqiqətən də... Aba, bu telefonda var, telefonda var, bildikdə yəni... Yəni, laf elə, valla düz deyir. Telefon yıxdı bütün evləri. Allah haqqı. Əvvəl, qızım qalır, nəvə qalır, alın o telefon. Telefon. Telefon, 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 telefon. Ay, mən hacı, bax, qızlı telefon, hələ bu, Məkkiyə də gəlir, gəl, belə bu, 10 manatlı telefon. Sən deməli, hacı, görürsünüz hacılarına telefon işlədir. Sizin telefonunuza baxım, zəhmət olun. Amil müəllim. Aydındır, Asif. Yola gəlmirlər. Yola gəlmirlər, yola gəlmirlər. Valla, biz istəyərik. Amma sabah səni biz elə buradan salamlayıram bir saylı psixi mərkəzin həkimlərini. Başda da Orxan bəyi salamlayıram ki, inşallah ki, sən istəyirsənsə, get düşür. Mən istəmirəm, mən barışmayandan sonra nə edəm ki? Belə də davam edirəm. Belə də ki, nə olub ki, belə gelib həyatımı davam edirəm nənə. Mənə dəyinməsinlər. Bayan da gedib oturum evdə, anıl olsun Allaha. Bir də görürsən pəncərən yanına, mənə görən kim, deyirəm, adlı qonşudan gəlirəm. Mən neçə gündə evdə qalmıram, eməm. Mən neçə gündə evdə qalmıram. Amil müəllim, mən sənə hamısını subut eləyəcəm. Hamısını subut eləyəcəm. Əgər xorla danışmayacaqsa, icazə versəz bir dəqiqə bir şey deyim. Buyurun. Hər kəs özünə layiq olan həyatı yaşayır. Hamımız bunu bilirik. Hər kəsin bir...
cəmiyyətə bıraxdığı nə varsa, kin, nifrət, nə bilim, söyüş varsa onu da alır. Sevgi varsa onu alır. Siz ikiniz də, yəni belə deyək ki, sevməmisiniz nə özünüzü, nə başqalarını, elə ancaq özümüzü düşün. Bax, sənin qardaş sözün Asif, heç yaraşdırmadım, heç bəyənmədim ki, mən barışmırsam, mən niyə düzəlim ki? Qardaş, sən düzəlməlisən özün üçün. Nə bilim, cəmiyyət üçün, qohumların üçün, ən birinci Allah üçün. Sən birinci onu, sənin hər əgər günün, hər günün, hər dəqiqən, hər saatın günah içində keçirsə, əgər sən üzr istəyirəm, cəmiyyətə normal bir şeylər verə bilmirsənsə, o arvad sənə heç vaxt ümumiyyətlə lazımdır. Nə bu, nə də başqası. Qardaş, sən əvvəl özü düzəltməlisən. İndi ona bir sualım olacaq. Mən sponsorlarımıza təşəkkür edim və xəttə bir nəfər olacaq. RT qrupa təşəkkür edirəm. Xaricdə təhsil imkanları yaradır. Tək atestatla siz təhsil ala bilərsiniz. İmtahansız. Üstəgəl hər kəsi maraqlandıran məqam nədir? Bəs mənim diplomlarım tanınırmı? Bəli, diplomlar Təhsil Nazirliyimiz tərəfindən tanınır. Əlaqə nömrələri 012 ilə 409-74-54 və mobil nömrələri də oradadır. Atestatla təhsil və müqavilə var təbii ki. Müqavilə pozulduğu təqdirdə səssiz, şübhəsiz təbii ki, ödənişiniz geri qaytarılacaq. Jailə xanım Oktayzayda həkim endokrinoloqdur. Nömrələrini qeyd edin mütləq. Ödənişli xidmətlərdir. Baxın, digər verilişlərlə səhv salmayın. Jailə xanım, sadəcə cibə qənaət edəcəksiniz. Zobdan əziyyət çəkənlər, bundan başqa şəkərli diabetdən əziyyət çəkənlər, siz hətta şəkərli diabeti bir müalicə ilə tənzimləyəcəksiniz. Yəni, bir də buna görə problem yaşamayacaqsınız. Dünyada neçə-neçə insanlar, Allah uzaq eləsin, bu xəstəliyin qurbanı olur, bu bəlanın qurbanı olur. Jailə xanım Oktayzadə isə sizə rahat formada bu bəladan qurtulmağı göstərəcək. Qiymətlər münasibdir. Bir ailədən 2-3 nəfər müraciət edirsə, bir nəfərin ödənişi alınır. Əlaqə nömrələri təqdim olunur təbii ki. Və qeyd edək ki, Jailə Oktayzadə 050-244-43-44 nömrəni qeyd edin. Jailə Oktayzadə sizin sağlam yaşamağınızda misilsiz rol olacaq. Bir ailə həkimi edirsiniz. Peşəkar həkimdir. Mən istəyirəm o barədə də deyim ki, müxtəlif diplomları, təhsili var. Tibb Universitetinin tələbələrindəndir. Üstəgəl Jailə xanım gənc görünməyinə baxmayın. Bəzən də deyirlər gənc həkimlər. Mən yenə də deyirəm gənc həkimlər elə bir çox peşəkar, özünü peşəkar adlandıran illərin həkimləri var ki, onlardan qat-qat üstün olurlar. Bunun tam altından xətt çəkərək deyirəm ki, rahat formada nömrələrini göstərin. Jailə xanıma müraciət edə bilərsiniz. Üstəgəl Jailə xanım Türkiyə və Avropanın bir sıra ölkələrində mükafatlara layiq görülüb, gördüyü işlərlə bağlı. İlk olaraq mən də etiraf edeyim ki, hətta Fatimə xanım müraciət edəndə ki, bəs belə-belə mən arıqlamaq üçün mənə bir kəlmə söz işlətmişdi ki, görəsən mən yeməyimi azaldacam mı? O gün bir ayı hələ tamam olmayıb, deyir, təmiz iştahım azalıb, sağlam formada arıqlayıram. Buna görə Cahilə Oktayzadiyə müraciət edə bilərsiniz. Davam edək, xəttə kimsə var mı? Yox, qoş olsun. Qoşulmasa çəkiliş keçsin. Bu Siyavuş neçə gündür gəlib gedir bura. Siyavuş açıqlama istəyir. Şəlalə niyə qoşulmasın ki? O zaman ora çəkiliş gedər. Məlumat verin. Məlumat verin. Elə onun da sözlərini eşitmişik o şəlalənin də. Qoşulsun mütləq. Əks təqdirdə biz müəyyən görüntüləri təqdim edəcəyik. Müəyyən görüntüləri mütləq qaydada. Mənim, gəlin siz bura, bəy. Siz fikirləşin bir neçə dəqiq. Siz gəlin, görüm, sizdə nə məsələdir? Neçə gündür verin mikrofonu mənə. Qısa olaraq danışsın, xəbər sizdə təqdim olunacaq. Adınız nədir? Ümbətov Övşər dedim. Rövşən? Bəli. Rövşən nə? Nə? Övşər. Övşər? Övşər. Övşər. Bəli. Bu deyəm, mən bunu çıxardım da işitmək üçün. Övşər. Bəli. Nədir problemin? Qısa deyək. Problemim təsərrüfat işinə məşğul idim, çolpa işinə məşğul. Pul vermişəm, mənim pulum atıb. Çolpa toyuq. Bəli. Alladıblar sizi? Bəli, alladıb. Kim alladıb? Əhmədov Namiq. Kimdir ki bu adam? İsmail rayonundadır. Adi adamdır? Bəli, əvvəl o işinə məşğul. Niyə verdin ona pulu? Necə tanıyırdın onu? Mənim yanımda həkim kimi işləyirdi, çolpaya baxırdı, həkim idi. Güzel adam. Bəli. Bir dəfə bölgələrin birində dedim, dönər nədəndir, ətdir, toyuq dedi, çolpadan. Yəni, təmizdir, təmiz, rahat yiyə bilərsiniz. Yaxşı, Övşər, nə qədər pul verdin ona? 10 min pul alıbdı. Pilusdakı 4 ay mənə hər ay 1000 manat arenda verdiribdi. 1000 manatda həmən o fermanın ləvəzumatların zadını alıb. Nə zaman olub hadisə? İyun ayından bəri, paçdı bir ilə yaxındır. Bir ilə yaxındır. Polis bilirmi İsmail? Bəli, bilir. Deyir ki, biz qarşı əmməriyik, bizdik deyil.
Mülki işdir ona görə. Amma belə kimə də deyirsən getdin mən yoxdur. Məhkəməyə nə vermirsən? Tamam əlim köməkliyində bu adama. Mənə deyədi, mən işin onun şəkilləri zədə var. Bizdə təqdim edək amma əvvəl özündən məlumat alaq sonra. Önəmli olan tərəf nədir? İndi biz orada polislə bağlı təbii ki əgər qərar verir, demişəm gətirsə polisin qərarından da şikayət vermək olar. Çünki addan su istifadə edib əslində. Yəni həkim olmaya, bildiniz də, o həkimliyi adına istifadə edib, onun həmin o çolpa dediklərinə, o toyuqlarına qulluq eləyib, plan eləyib. Sonra da o adından da bu quşçuluq təsərrüfatı pul alıb. Bəsmədə dərəduzluğun da tərkibi var ki, alladı pul alıb. Yəni dərəduzluq da elədir axı. Yəni etibardan su istifadə aldatma yolu. Əhmədov Namiq Ötərxanoğlu. İsmayıllı da qalır. İsmayıllı rayonunda. Günəşli qəsəbəsində. Mən İsmayıllı rayonun özü sayılır, Mizan kənd, bəli. Mizan kənddir. Yəni şəhər gedir, də kənd idi, qəsəbə. Aydındır, yenə də biz müraciət edirik, siz Tağım əlimə yaxınlaşın, yaxşıma. Yazsın, posun, biz də Daxili İşlər Nazirliyinin Şirvan Regional qrupuna da məlumat verərik, görək. Onlar bizə hansı açıqlamanı verir. Adam deyir, əziyyətlə pul qazanmışdım. Onu da bir həkim, dırnaq arası həkim gəldi. O belə hallar açıq. Bir insanın həyatını məhvi deməkdir. Baxın, bütün işi, gücü hamısı darmadağın olub. Belə olanda bir də görsünüz, arvat da kişidən boşanır. Daha sənədir, pulun yoxdur, mən sənə inirəm. Elə ailələr var ki, pul azalandan sonra həqiqətən... Durun, gəlin siz bu. Deyək, kişi pul qazansa, heç onu içki içməyə zadı gözə görsənməzdi. Bu adam içir də. Birisi də Amil bəy, varlı içəndə deyirlər, yeyib içəndə, kasıb içəndə alkaş deyirlər. Burada bir baş operatorımız var. Elçin, göstərim. Orada dayan bizim baş operatorımız Rahibin bugün ad günündür. Gəlin, alqışlayaq onu. Çox əziyyətimizi çəkir Rahib, çox əziyyətimizi çəkir. Rahib neçə yaş oldu? 35. Ay, maşallah. Ömrün ən gözəl çağıdır. Ən gözəl çağıdır, elə o çağıda yaşayır. Təbrik edirik, çox əziyyətimizi çəkirlər. Həqiqətən bütün komandamız, efir rejissorlarımız, səs rejissorlarımız, valla texniki əməkdaşlar, hər kəs çox əziyyət çəkir bizim layihəmizdə. O cümlədən bizim komandalarımızı, komandamızı da görürsünüz. Elə Orxan da bizim digər operatorlarımız da hər biri sağ olsunlar. Bax belə, amma mən istəyirəm Aygünün qərarını alım. Çox qısa deyək, Vəfa xanım, bilirəm açıqlama vermək istəyirsiniz. Qısa, buyurun. Amil bəy, mən ilk onu demək istəyirdim ki, burada Tağım əlimin də dediyi kimi, yəni siz bu müalicəni sırf birinci özünüz üçün alırsınız. Yəni sizin birinci özünüzə xeyriniz olmasa, sizin nə uşağınıza, nə yoldaşınıza bir xeyriniz olmaz. Və bunu ən birinci özünüzə görə eləyəcəksiniz, onlara görə yox. Sonra isə artıq, belə deyək də, reklam arasından qabaq tamam fərqli düşünürdüm. Reklam arası burada olanlardan sonra tamam fərqli düşünürəm və düşünürəm ki, burada ailə bağları tamamən qopub. Və bu necə bərpa olar, mən deyərdim ki, birinci siz özünüzə, belə deyim, dəyər verin və başlayın özünüzü müalicə eləməyə və Aygün xanım da baxsın bundan sonraki gedişat və ən əsası, burada ananı ailəyə daxil etməyin. Artıq bundan sonra öz problemlərinizi özünüz həll eləyin. Yəni, sizin sadəcə ikinizin, belə deyim, qərarları olsun. Yəni, tamam, indiyə nə qədər nə yaşamışsınızsa, yaşamışsınız. Amma indidən sonra mən deyərdim ki... Aydındır, təşəkkür və Siyavuşla bağlı göstərək Siyavuşu. Bir dəqiqədə nə olar? Bax, indi sizi tanıdım. Reklam arasında sonra bildim ki, həqiqətən sizsiniz. Elə bildim, başqa adamdır bayağı ki. Bayağı, həqiqətən dünənki xanımı gördüm. Verəcəm söz. Siyavuşla bağlı deməli Şəlalə xanım qoşulmalı idi. Yox, əyləşin, çünki indi bir açıqlamam olacaq. Dünən xanıma yaraşmayan formada danışıb bizim əməkdaşlarla. Mən utanıram bəzən bir xanımların ki, bu kişi kimi danışıqları var. İraq keçikilər də o cür danışmır. Bəzilərinə aid daha bu, bəzilərinə. Eynən də o Şəlalə dünən... Kişi xeyla... Bir dəqiqə. Amma biz ona çəkiliş göndərəcək. Üstə gəl, kimsə onu öyrədib, yox, danışmasın haqqımda və bizdən də üzr istəyib. Üzrün qəbul olunda, olunmada onu əməkdaşlarımızdır, təbii ki, mən heç kimin adından deyə bilmərəm. Amma Şəlalə, istənilən halda elə o cür danışıqla sən bu kişinin haqlı olduğunu ortaya qoydun. Yəni, sən bu gün qoşuldun, qoşulmadın. Amma neçə gün bu kişi gələcək, bura gedəcək, bu müddət ərzində biz ora çəkiliş də göndərəcəyik. Sən orada olsan da, olmasan da, bəlkə də günü sabah, biri gün. O çayxana nədirsə, sabah sənə söz verəcəm, onu danışarsan. Gəlməzsən, yaxşı çəkiliş gedər ora. Amma yenə də deyirəm, ayıbdır. Bir xanıma yaraşmaz o cür danışıq. Mən utanıram sizlərin yerinə. Siz necə utanmırsınız, mənim başım çıxmır valla. Aygün, sənin də qərarın bəllidir, istəmirsən? Yox, mən gedirəm kəndə.
malca olunsun, düzelsin, ondan sonra barışın. Anan bayağı dedi ki, kardeşleri gelecek, bacıları gelecek, nesli gelecek. Yok, kardeşlerin bacılarla da yola getirmir o içinde. Söz verirsen Hacı, bir dakika. Malca buradaki... alsa, söz verirsen mi barışa? Bəli, malca alınsın, düzelsin, ondan sonra. Eşk olsun, bak sen indi beğendi yalnız, eşk olsun. Siz gelin görün buraya. Malca alsın. Yok. Burada dayanın. Onun kardeşi o bana deyirim. Bir dakika səbirli olaq. O bana deyirim ki, ben yanım kətdə, niye dayanım? Mənim balam deyir, mənim balam deyir. O neçə dəfə aparacaq ki, onun pulunu mən vermişəm. Cebindən bir maddə edib dalınca da gəlmiyor bu adam. Oy, oy, sen ne kaynaklısın? Bahane edirsən. Gel, gel buraya. İşini bahane eləmir. Qoymuram. Deyil kız mənim deyil, qoymuram geçsin. Dolama qoymuram. Ha, dolanmağa koymuram. Kız mənim. Yani kararsız. Ona göre ki, mənim kararımdır. Ona göre o mənə o cür sözler deyib, sizde de var. Məhkəmede de var kasetleri. Ona göre bağışlamıram. O mənə ayağıma kümeldi ki, kaynana qələt etmişəm, o sözü sənə demişəm. Ondan sonra mən bağışlayacağım. Üzür istəyərsən Asif kaynanadan. Milletin içinde o sözü mənə... Mikrofona de. Deyəcək. Qoy görək. Qoy özü qərar versin. Kaynana, sən mənə arvad olanmazsan. Yaxşı, indi üzür istəsə, bugün barışdırırsan mı bunları? Yok, hala yok. Malcadan sonra. Malcadan sonra. Ket malca, ol gel bura. Asif. Malca ol gel bura. Neçe dəqiqə? Anosları sağ... Neçe dəqiqəmiz qalıb? Çıxırıq. Qərarı xanımın bu cür oldu. Biz yenə də davam edirik. Gəlin, biz efirlə sağollaşaq. Burada baş verənləri sabah təqdim edərəm. Salamat qalın, sabah edək. Oturun, oturun.